fəndə bu um, lean agile change driven də uh, bunla rastlaşa bilərsiniz. Bunun uh, projectdə incremental delivery, yəni hissə-hissə müştəriyə value-nun uh, məhsulun çatdırılmasından ibarətdir. Və bu iki modeli birləşdirən hibrid modelləri modelidə uh, PDL-sinin vardır. Gəlin bir uh, agile value-lara Ə lazer sələx waterfall, yəni o şelalə mədəlində gördüyünüz kimi layihənin həyati life cycle-ı bir düz xətt boyunca gedir. Və başlayırıq biz tələblərin yığılmasından, tələblərin sinədləşməsindən, müəyyən bir dizaynın və ya hörməkturanın verilməsindən ə, istənilən bir solution-un development-dan və ya bu əgər məsələn bir tikinti layihəsidirsə, infrastruktur layihəsidirsə, burada implementation-dan, testing-dən, verification-dan bu customer ə, validating bilirsiniz ki, ə, xüsusən də bu monitoring and con controlling and process prosesi var. Bu və sonra da deployment yeni müştəriyə tam təhvil verilir. Bax bu Waterfallon ənənəvi idarəetmə belə deyim də planlıdır. Və ən mühümü olan, gördüyünüz kimi mauslu göstərirəm, we are delivering solution once. Yalnız bir dəfə biz müştəriyə sonda closing mərhələsində məhsulu təhvil veririk. Üz dümdü? Planning-dən başlayırıq, gəlirik məhsul təqdim eləyir. Yaxşı, bəs bu Agile eləyir. Agile ki, ıı, mən məhsulu böləcəm xırda-xırda məhsullara və müştəriyə incremental olaraq hər dəfəsində kiçik-kiçik hissələri lakin test-test çatdıra-çatdıra son məhsulu çatdıracam. Bunun üstünlüyü ilə deyəndirsə onu biz sizinlə növbəti slaytta daha dərinə nəzər salacağıq. Burda sadəcə siz həmin bu waterfall-dan Agile-ın əsas bazar prinsiplərinin fərqinə baxmağınızı, ə, nəzər salmağınızı xahiş eləyəcəm sizdən. Bura qədər kiminsə nəsə bir sualı varmı? Çox kişilə heç kimin sualı yoxdursa ya heç kəs heç nə başa düşməyib ya da hamıya hər şey aydındır. Ümid <laughs> eləyirəm ki. Axşam axşam salam. Bura də özü danışam. Buyurun, buyurun xoşdur. Mə düşmədim. Burada büdcə hansı rol oynayır? Bə, mən baxıram bu səhər. Ola bilər ki, səhvə düşmərim, amma equipment-lə başqara deployment-a gedəndə büdcə daha da ə, artır. Yəni laboratoriya olması düzgün deyilmi? Olma, olma, olmalı deyilmi? ə uh, necə necə ki büdcənin eks oh. olmasın bax birinci fixture fiquru 1 var da çünki e, requirement-dan başlayırıq documentation-la deployment-a qədərə bəli burada belli. x e, x büdcə verir e, y büdcə verir də düzdürmü bu na barı dalmalı deyilmi ki məsələn bu mərhələlər getdikcə büdcə bücət daha da artır azalmaz yox siz deyirsiniz burada nə rol ovar ayı, yəni bir başı olaraq backetsin burada ə, ümumiyyətlə bunların agile-la və waterfall-on hər ikisində əgər costar bilirsiniz ki, waterfall metodologiyasında siz düz qeyd edirsiniz. Layihənin önündə costar aşağı olur, lakin ə, layihə ə, sona çatana yaxın costar artmağa başlayır. bununla tam ben sizinle razıyım. Hem biraz şey, biraz ben... evet. biraz, biraz yani. Hı, Murat Bey sualını, Çok sağ olun Murat Bey sağlığınız için. Bu, burada qeyd olunan məlumat e, onu bildirir ki, bütçe eğer biz planlamışıqsa layihədə nümunə üçün 1 milyon dolar ve burada 1 milyon doların layihənin sonuna doğru getdikçe azalması deməkdir. Yani getdikçe pullar azalacaq. Çünki daha çox pul xərclənəcək, layihənin sonunda artıq büdcə eee minimum olacaq. Yəni layihənin fayda olan büdcə azalır, amma xərcləyiniz tamam, artır. Bəli, bəli kostla büdcənin fərqi var. Da. Bəli. Çox sağ ol. İndi başa düşdüm siz. Büdcə bəli. bəli. Həmin məbləğ getdikcə azalacaq. 1 milyon dollardan ən sonda gəlib 1 dollara düşəcək. Okay, anladım. Təşəkkürlər. Oldu, oldu. Çox sağ ol, Xəqəni bəy. Hı -hı. Ə, i̇ndi davam eləyək. The way, the way of working traditional waterfall. Bax, burada mən həmin o şelalənin nəyə görə məs şelalə adlandırıldığına diqqət çəkdim. Ya oçunuz necə? Bizə nazabatıb seçi svaimi iminamə. Я например очень переводить. Ну, шалаля, это как-то не, не, не по-пиимайски, да. Если мы ведем а какие-то PMI. Я, я, Почему я на экзамене звали... будут вопросы тоже по waterfall, по тем же чартам, по тем же этим самым. Давайте да. называть их как, как и есть, Я, я не думаю, что кто-то будет против. А в... Kəsvəmin tamamilə razıyam, mən tamamilə razıyam, lakin burada belə bir məsələ var ki, ümumiyyətlə Azərbaycan, düzdür, mən çalışmıram ki, bunların hamısı Azərbaycan dilinə tərcümə olunsun, lakin bu proyekt menecment Azərbaycana gəldikcə, gəldikcə mən istəyərdim ki, Azərbaycan dilinə biz özümüz bu sözləri işlətdikcə əlavə edək. Ə ancaq heç bir problem yoxdur. Təbii ki, mən sizi də başa düşürəm. Müəyyən qədər qəribə gəlir, xəlaətidir. Ney, qəribə gəlmək söhbəti deyil. Yaşısın, primyor isə cavab. Məsələn, olimpiya üçün, məsəl üçün mən kursları verəndə bundan qabaq API standartla və ya xod nə bilim ingilislərin nədən bir standartdan, mən o imtahanları keçdikdən sonra işimdə də eyni terminlə narastaşıram. Heç bir standartda ömür boyu Azərbaycan dilində və yaxud rus dilində o sözü mən görmərəm. Anlaysızsa ghost standard və yaxud nə isə. Yəni waterfall biz təbii ki, ASP keçən zamanı kitablarda heç bir şelalə sözü də olmayacaq, başqa da bir şey olmayacaq. Gələ biz indidən də özümüzü öyrəşdirək ki terminler yani ben bilirim waterfall nedir. ben pimpini geçmeyecek kadar ilmeli ben evet. ki waterfall olmasın başka bir şey olsun kontentte evet. ne olacaksa kursda onu mm -hmm. hindiden götürmeyi Nabarut yakıştı ki beyinde otursun bu sözler ki sabah aslında göz göz Hı, derhal tutsun ki ha falan şeydir yüz faiz Düzdür. düzdü teşekkür ben, ederim eğer yani, siz de razısa e biz acayıl metodologiyasına sadiq qalaraq ədəbdir spanning biz sizə ədəb edəyərik və yalnız waterfalldan istifadə edirəm. Təbii ki, zərfətli mən sizə düzgün başa düşdüm. Təşəkkür edirəm təklifinizə görə. Ə, gəlin bax bu niyəyə görə waterfall olduğuna nəzər salaq. Çünki bir waterfall yuxarıdan aşağıya doğru daima axır və eyni zamanda Uh, waterfall uh, metodologiyası da from high level to low level ehm um, davam eləyir. Və burada adaptive planningdən, yəni birdən birə biz hər hansı bir um, məsələn birinci sprintdə, ikinci sprintə um, hər hansı bir um, user storynü məsələn əlavə etməyimiz düz deyil. Bu requirementlara aidddir. Biz bunları sizinlə gələn slaydlarda diqqətlə baxacağıq. Yaxşı. Bu ə, Deming ə, cycle of cycle and Deming cycle-n sizinlə şərhini də çatdırmaq istərdim. Bax, ə, deməli Deming Amerikan mühəndisidir. Statistik PD həmçinin professorudur. Deming'in adına bir çox yerlərdə siz rast gələcəksiniz və yəqin ki, gəlmisiniz də. Əgər Xəqani bəyin üstülə kursunda olmusunuzsa, bu 80-in 20-yə prinsipini bax bu kişi kəşf eliyib. Həmin o prinsipdəki 20 fa 20% səhflər, belə deyib, failər. Pareto chart yazacağıq şurada, yəni səhvə düşmürəm. Da da da, da toçlu toçlu. Bəli bəli. Bəli bəli. 20 faiz. məktəbi keçmiş tələbələrdən. Bəli bəli. 20 faiz seflerden 80 faiz ıı, sefler ortaya çıxır. Yəni 80 faiz problemlərin əslində ıı, sebebi səbəbi 20 faiz ıı, 20 faizli gizlənir. Düz biz bu günləri bunu ıı, müzakere müzakirə sizden. sizdən. Bugün biz Plan Do Check Act cycle'ını nəzərdən keçirərik. Uh, ve burada bu en meşhur Plan Do Check Act um, cycle'ını, belə deyim, təqdim olmazdı. Mən uh, uh, waterfall metodologiyasının Görürüm siz hamınız Project Management uh, PMP üzere çok yaxşı uh, kavramırsınız. Systems Development uh, Life Cycle, SDLC. Bax, burada görürsünüz ki, her şey bir uh, dairə üzrə uh, gedir. Analiz, an, uh, Design, Implementation, Testing and Evaluation. Mən sizsə bir... buyurun, buyurun, təbii ki, təbii ki. De Deminin slaytına geri qayıdaq. Biraz burun? orada açıqlama verək. Niyə Hı. biz burada bu cycle-ı məs vurğulamışıq? Çünki ə, biraz öncəkişim beyən göstərdiyi bir history of mindsets var idi. Hansı ki 1950-ci illərdən başlayaraq günümüzə qədər hansı metodologiyalar olub? Bəli, çox sağ ol. Və burada biz ə, bir çox fərqli mindsetləri görürük. Təbii ki, lean mindsetin içərisində iki mindset, traditional və agile mindset. Demingin ə, təqdim etdiyi bir cycle, plan, do, check, act bu bir baza cycle-dır və məhz bu cycle-un üzərində bütün metodologiyalar formalaşmağa başladı. Ə, demingin demək istədiyi oydu ki, hər hansı bir işi görmədən əvvəl öncə çox yaxşı planlayın. Dizem ben tam Akşin Bey. Bəli. Yani bir işi başlamadan önce çok yakışı planlayın. Ondan sonra execute edin. Yani do execute demekti. İşi icra edin. Daha sonra check. Yani execute ettiğin işi yoklayın. Act isə yoxladığınız zaman her hansı bir səfriklər çıxıbsa ondan öğrenin. Continuously improve. Bu bir baza cycle'dı. Plan, do, check, act. Məs bu cycle üzərində ə, ondan sonra bütün metodologiyalar formalaşmağa başladı. Agile-in bütün metodologiyaları, istər Scrum olsun, Kanban olsun, XP programming, bütün metodologiyalar məhz bu sikla refer elir. O, o baxımdan biz Deming-i burada mütləq vurğulamalıyıq. Və növbəti slaytdə Action Bayi təqdim etdiyi Waterfall metodolojisi bu SDLC en meşhur bir waterfall evet. metodolojidir. ki biz e, agile'da da Scrum'ı göreceğiz. Akşın bey size Scrum'ı izah edecek ki e, traditional eğer projek management'te SDLC en meşhur metodolojya waterfall metodolojisi, agile konseptinde ise Scrum tamamıyla doğrudur. Belim. Mes, bu SDLC'den sonra Çox yeni life cycle növləri çıxdı. Axın bəy davam edəcəyi baxdı. Çox sağ ol Axın bəy. Təşəkkür edirəm Rəqəniy, çox sağ olun Rəqəni bəy. İcazə um, verisəm, uh, bu waterfall metodologiyasının bir qədər mənfi cəhətlərini və nəyə görə məhz Agile uh, ortaya çıxdı və əgər hələ ehtiyac gündən artır. Bunu üzərindən keçmək istərdim. Uh, 1-ci olaraq bilirik ki, waterfall metodologiyasında xüsusilə də ə, change request ə, və change control board var. Çənin hər bir dəyişikliyin təsdiqi olunması, onun ə, deməli, detallı şəkildə analiz olunması ə, ə, əhəmiyyətli rol oynayır və buna görə də traditional ə, Olan waterfall metodologiyası resistant change, yəni dəyişiliyə ə, kifayət qədər möhkəm, yəni dəyişiliyə asanlıqla getməyən bir metodologiyadır və müştəri üçün hər hansı bir nə isə dəyişmək bu həm uzun vaxt alır. Çünki sənədləşmələr gedir. Bildiyiniz kimi məsəl üçün ə, Avropa oyunları zamanı Change Control Board var idi. Həftənin ə, səhv demirəm üçüncü günlər, günləri bu dəyişiklik sorğularını yığırdılar və bunu ya approve elirdilər ya decline elirdilər, düzdürmü? Deməli ə, bütün change-lər yığılır, həftədə bir dəfə baxılır, sənədləşdirilir və əgər uyğundursa plana əlavə olunur. Bunun hamısı olduğuça böyük sərləşmə və vaxtələb eləyirdi. Deməli, traditional resistant to change idi. Müştəri isə hal-hazırda günün dinamik olan vaxtında, zamanında olduqca dinamik və ona dəyər qazandıracaq dəyişiklikləri daha tez və asan yerinə yetirə biləcək bir metodologiya axtarırdı. Ə, həmçinin görə bilərsiniz ki, ə, Bu waterfall metodologiyası, bədə qeyd etdiyim kimi, çoxlu upfront analysis istiyirdi. Yəni əvvəlcədən hər bir məsələnin dəqiqliklə analiz olunması və bundan sonra implementation prosesinə keçmək il nəticələnirdi. Digər bir məsələ, traditional layihələrdə pro müştəri bir qədər kənarda qalırdı. E, yəni planlaşma aparılırdı. Təbii ki, bu biznes analiz prosesində müştərinin e, burada stakeholder management var. Lakin bu stakeholder management ümumilikdə e, stakeholderların düzgün qruplara ayrılması, hər ayə özünə görə öz qrupuna görə maraqlı olan hesabatların düzgün və vaxtında çatdırılmasıdır. Lakin istənilən halda müştəri ə, layihənin sonucunu nəticəsini sonda görürdü. Və müştəriyə ə, layihə təhvil veriləndə müştəri artıq öncədən layihənin ə, vizual olaraq görmək iqtidarında olmurdu. Və əsas ə, bu ə, faqlar nəticəsində Waterfallın bir qədər mənfi cəhətləri, zəiflikləri ortaya çıxdı və agile meydana oldu. Agile manifesto isə bu məsellərə bir qədər başqa cür yanaşırdı. Agile manifestonun ə, 4 əsas values-ı var. Mən sizə qeyd etdiyim kimi 17 ə, nəfərdən ibarət olan bir qrup 2001-ci ildə Utah ştatında Gördüyünüz kimi burada mən həmin o 17 nəfərin adlarını və onlara vikipediyalarına çıxış imkanını vermişəm. Maraqlı olarsa siz bunu daha sonra incələyə biləcəksiniz. Və bu şəxslər 4 əsas Agile values-nu ortaya qoydular. Görürsünüz ki, we are uncovering better ways of developing software by doing it and helping others do it. Uh, burada software sözü daha sonra bir solution, hal ile əvəz olundu. And uh, through this work we have come to values. Um, individuals uh, and interactions over process and tools. Şəxsiyyətlər və onlar arasında əlaqə, process və istifadə olunan alətlərdən daha üstündürlər. working software yenə də burda software sözü ə, bu solution-la hə, əvəz olunub. Boy deməlik ki, agile, yaln software layihələrindədir. Sadəcə bu manifest yazılan zaman ə, software layihələri üzünə nəzər də tutulmuşdur. Daha sonra bunu infrastruktur layihələrinə də Agile-ın tətbiq edilməsində bir fayda görüldü və son zamanlar bildiyiniz kimi elə Xəqənin bəyin çalıştdığı BP-nin, Beorfinin böyük bir layihəsi, infrastruktur layihəsidir öz əslüyündə ancaq Agile metodologiyası ilə aparılır. Və working solution over comprehensive documentation Burda nə deyir? Deyir ki, biz saatlarla, günlərlə dəqiq sərləşmə aparmaqdansa, biz həllin üzərində çalışaq. Yəni sərləşməyə vaxtdan sonra sərləşmək müştəriyə bir value-nu birbaşa verməyəcək, göstərməyəcək. Lakin mən əgər həllimin üzərində, işin düzgün implementation-un üzərində işləsəm, daha çox müştəriyə value qasandıra bilərəm. Hmm. customer collaboration over contract negotiation. Burada ne Müşteriyle Müşteri ilə birbaşa iş mindsetin büyük bir hisselerinin biri siz gö gelecekte göreceksiniz. Bak bu face to face communication, collaboration çok büyük önem verir. Over contract negotiation gedib ...ben müşteriye də deməkdən isə ki, bizim müqaviləmizdə 5.14-cü bəndin 3-cü cümləsi filan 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 bəndləri əhatə elirdi. Mən müştəri ilə işləyirəm. Mən müştərinin arzularını, arzu və istəklərini öz işimə əlavə eləyirəm, öz planıma əlavə eləyirəm. Təbii ki, bunun təhdidli öyrənəndə biz görəcəyik ki, bu planın hədsiz şişməsinə gətirib çıxarmır. Yəni PMP buna scope creep deyir, düzdürmü? Bu scope creep demək deyil. Yəni scope təbii ki, əcaillə bir müəyyən bir plan var və budget var, timing var və bütün bunlar nəzərə alınır. Lakin ümumilikdə customerdan işləmək kontraktla kontrakt üzərindən danışıqlardan daha ə, qüvvətlidir. Və söz son... əlavə edim. Bəli, bəli, təbii ki, təbii ki, buyurun, buyurun. Bu çox sağ olun, çox yaxşı izah edirsiniz. Bu çox önəmlidir bu 4 value və 12 principle hansısa Jay Manifestonadət edir. Siz qeyd etdiniz ki, bəli, məs bu Jay Manifestonun yaranması hansısa 17 nəfər bir araya gələrək bu value və prinsipləri reallaşdırdılar. Ona görə idi ki, çünki həmin dövrdə sürətlə bu software layihələri həyat keçirilirdi və software layihələri isə biz bir traditional yanaşma ilə edə bilmirdik. Bir az əvvəl Axişin bəy traditional project management, yəni waterfall metodologiyasının zəif hissələrini qeyd etdi. Məs o baxımdan burada software yazılıb, amma so Agile konsepti bütün industrilərə yayılıb. Site construction, manufacturing və bütün digər industrilərdə. Burdakı value-ların məsəl bu customer collaboration, biraz öncə biz baxmışdıq waterfall metodologiyasında, dedi ki, customer, yəni waterfall metodologiyasının e, zəif hissələrindən birinə idi. Customer-ın bir çox proseslərdən kənarda qalması. Daha çox customerla biz kept at customer at pay. Bəli. Müəyyən sign-off proseslərində deyib görüşürdü ki, biz bunu bitirmişik, bu məhsulu yaratmışıq, zəhmət təmsi yoxla, bax və imza at. Amma Agile manifestonun təqdim etdiyi bu 4 value-dan zəhmət təmsi keçək slaydda, Axşin bəy. Customer collaboration over contract negotiation. Məs bu value onu bildirir ki, müştərini sizin komandanın bir hissəsi olmalıdır customer collaboration customer işin içərisində olmalı və davamlı olaraq customer-dan feedback-lər alıb siz çalışdığınız produkti improve etməlisiniz. Customerla e, müəyyən vaxtlarda deyil, məsələn, hər hansı bir rübün sonunda və ya ayın sonunda sayğlar gəlir. Bəli, saynoflarla bağlı görüşmək deyil, amma davamlı olaraq customer engage olunmalıdır bütün proseslərə və o customerdan hər zaman feedbacklər alaraq siz öz işinizi davam etdirməlisiniz. Nəinki burada məsəl bu contract negotiation ona görə vurğulanır ki, contract üzərindən müzakirələr aparmaqdansa customer-in engage ilə öz proseslərinə və onun feedbacklərini al collaborative environmentdə işini icra aparır. Çox sağ olun, Şənbə. Çox sağ olun, çox sağ olun. Hə, gəlin beyin. Buyurun. Acıb mən bir sual verə bilərəm yoxsa siz istəyirsiniz məni olaram? Yo, təbii ki, buyurun. Hə, axı mən məni də şey dəqiqləşdirmək istəyirəm burda. Hal-hazırda bu bu 4 dənə stepdən gördüyüm qədərilə görürəm ki, compress working software over compress the documentation <coughs> customer collaboration over contract negotiation. Burada ə, dokumentasiya, yəni heç bir üstünlük verilmir, yoxsa o barədə bir biraz sonra danışacaqsınız ki, Agile manifestoda əsas dokumentasiya tərəfləri hansıdır? Ə, yox, ə, təbii ki, Agile-da müəyyən bir plan var. Agile müəyyən sənədləri inkar eləmir. Hər bir layihənin müəyyən bir kontrakti var, müəyyən bir şərtləri var və sər-vəsər. Bunlar şübhəsizdir və ə, bu əgər biz ə, dərslərində görəcəyik ümumiyyətlə layihənin proqressi düzdür. Bugünkü ə, günün mövzusuna biz çatmırıq, lakin ə, gele, ə, gələcək dərslərdə biz bu ə, layihənin proqressinin ölçülməsidir, müəyyən bir kiçik səninələşmələrin necə olmasından təbii ki danışırıq. Lakin amma waterfall metodologiyası birbaşa olaraq düzgün və dəqiqliliklə sərədləşməyə üstünlük verir. Bəli. Bunun əksici olan Agile isə sərədləşməni barely sufficient bu imtahanda olduqca düşən bir desnədir. Yəni kifayət olan qədər bəsdir həcmində barely sufficient formasını saxlayır və bundan sonra kontrakt fəsərləşmə üzərində günlərlə, aylarla vaxt aparmaq əvəzinə birbaşa olaraq məsələnin həlli ilə məşğul olur. fikrimi çatdıra bildimmi? Bəlkə xəqani bənd etməyən əlavələri azcıcq əlavə edim. vur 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 Ceyhun Bey çok güzel bir sual soruştu. Çok güzel bir sual Ve Akşin Bey düzgün geydiyiz ki imtihanda bu mövzu çok önemli. Comprehensive Documentation ve Barely Sufficient bu Alister Cockburn'un təqdim elədiyi bir terminologiyadır. Barely Sufficient. Yani burada en önemli agile konseptinde customer'dır. Eğer bir senet customer'a value verəcəksə onu hazırlayacaq. Customer'a value verəcək qədər bir sənəd hazırlayırıq. Əgər 200 səhifəli sənəd customerə heç bir biznes value vermirsə, biz onun üzərində işləmirik. Burada məntiq bundan ibarətdir. Ona, ona görə biz davamlı olaraq customer-in gəcəliləri prosesə və ondan soruşuruq. Bu sənəd sənin üçün kifayətdirmi? Bu sənin üçün anlaşılan bir sənəddirmi? OK deyirsə, barely sufficient budur. Təşəkkür edirəm, hörmətli, təşəkkürlər məqsədi ilə işə edəndə. Biz təşəkkür edirik, çox sağ olun və icazənizlə mən ə, bütün bax bu əsas 4 beləyin value-nun üzərindən ə, çıxan metodologiyalar üzərindən danışardım və ümumiyyətlə ə, qeyd etməli mütləq şəkildə lazımdır ki, bax bu Agile ə, Agile Certified Practitioner ə, belə deyim. Sertifikatı ümumilikdə sizə bir neçə rolda işləməyə imkan verir və ə, bir neçə metodologiyalar var. Əgər onun özünün içərisində siz bayaqki slaytdan da gördüyünüz kimi Lean, Kanban, Scrum, ə, Extreme Programming və s. və xüsusən gördüyünüz kimi Scrum proseslərinə nəzər salırıq. Ə, bəli, ISP imtahanı xüsusən də bax bu Scrum metodologiyasına olduqca üstünlük verir. Və mən Scrum haqqında çox qısaca danışmaq istərdim. Bu slayd ümumiyyətlə çox belə deyim, informativ bir slayddır. Scrum-da bir əjail metodologiyası olaraq 3 dənə rol görürük. Bu Product Owner rol roludur, Development Team-dir və scrum masterdır. Ə biz burada görünüş kimi project manager yoxdur. Bu, bu agile layihələrində bir project manager rolu yoxdur. Mətteləmə sizi bir ə, bir bir şey nəselə çatdırım. İllər öncə əslində project manager yoxdur. Xeyr, xeyr. Ümmiətə proyekt meneceri yoxdur. Heç bu 30 gündən PMP-yə sərf etmədim. Mən, mən əminəm ki, həqiqətən bir əlavəsi var. Həqiqətən məmə sözü qış istəyirsiniz, deyir, garantidir. Üzr istəyirəm, davam edim. Buyurun, buyurun. Bəs üzr istəyirəm, bəs bu proyekt menecin olmaması nə ilə əlaqəlidir? Niyə yoxdur? Yəni product owner layihəni idarə edə biləcəymi başından sonuna kimi? Yəni burada məsəl üçün ə, bir Scrum Master var. Ə, çox çox güclü, çox, çox gözəl bir sualdır. Nəyə görə project manager yoxdur? Nəyə görə artıq burada project managerə ehtiyac qalmadı? Burada project managerə ehtiyacın olmaması məs öncəki slaytta bizim müzakirə etdiyimiz ə, bax bu 4 point ilə əlaqəlidir. Bildiyiniz kimi, project manager-ın əsas vəzifəsi project deliverable-ları düzgün, planlaşdırılmış, as per budget and as per time schedule gətirib müştəriyə çatdırmaqdan ibarət idi. Project manager birbaşa olaraq customerla planningdə planningdə inisi və initiation-dan başlayaraq da, yəni bu bilirsiz ki, business case daxil olur, çapdırır. Bu bütün proseslər təbii ki, ayrı bir dərs in mövzudur, ancaq bax burdan qaynaqlanan məsələlərdə müştəri ilə nə danışılıbsa, nə razılaşdırılıbsa, nə planlaşdırılıbsa və müştəri hansı planı ki, imzalayıb, ə, onu müştəriyə deliver etməkdən ibah ve burada value müşteriye value'nun verilmesine bir o kadar da büyük önem verilmir. Değilir ki ben e, e, deyilir yadımda da ki PMP imtahanını verirken elə e, bu suallardan da bu, bu suallar da mənə e düşmüşdü imtahanda. Yəni project manager project when the project is finished Kim kim cavab verə When the project is considered to be finished when we have a unique result when it yeah which we result? the result the result that is agreed was previously agreed with the customer yes agreed of course of course is well uh, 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 barely bravo uh, agreed upfront And burada nə deyir burada deyir ki mən bütün proseslərimi adəf edirəm ki müştəriyə hər bir zamanda və müştərinin istədiyi value-nu çatdıra bilim. Müştəri məsəl üçün bir vebsayt yaradılır. Ə, mən bunu sizə bax bu, bu incremental delivery üzrə də bu axıda danışım ki, siz bunu ə, düzgün anlaya, qavraya biləsiniz. Ə, bir vebsaytın yaradılmasını ə, təsəvvür eləyin. Mən bir müştəriyəm, gəlirəm bu vebsaytə, cüzdən şirkətin yanına deyirəm ki, mənə vebsayt lazımdır, lakin artıq bilirsiniz ki, yay ayları gəlir. Yay ayları gələrkən insanlar girib booking eləməyi istəyəcəklər. Və booking üçün mənə əsas 2-3 funksiya lazımdır. Otelimin özü şəkli gəlsin, burada cümlələr olsun və müştəri girib rəgistrasiya edə bilərsə. Bunun özü bir requirementdır, düzdüm? Və Agile komandası bu veb saytın üzərində bir neçə bu kimi funksiyanı götürür və bu bir neçə funksiyanı planlaşdırır özünün ə, bax burda məsələn elə bu slayd üzərindən keçsək, bir product backlog yaranır. Product backlog bax bütün bu, bu funksiyaları özündə cəmləşdirib saxlayır. Məsəl üçün bax bu xanalardan biri kimi təsəvvür eləyin, registratsiya, oteldə otaqların şəkli, ə, qiymət cədvəlləri və diskountlar məsəl üçün. Və burada da məsəl üçün video rolliklər, düzsünüzmü? Böyük bir ə, product backlog yaradılar. Əgər bu layihəyə traditional metodla yanaşsaq, müştəri nəyi imzalayıbsa, müştəri imzalayıb ki, otelimin dizaynına uyğun olaraq website. Göy rəngdə olsun. Ə, mənim requirement-ım da ki, registrasiya olsun, solda şəkillər olsun. Düzdürmü? Gəlir bu sprint backlog yaranır. Tez bir zamanda biz bir sprint 1 həftədən 4 həftəyə qədər davam edir və kiçik bir məhsulu ə, müştəriyə çatdırır. 1-ci sprintdə ən vacib, ən priority-də olan məsələlər Mesəl üçün müştərinin qeydiyyatdan keçməsi. Qeydiyyatdan keçməsi məsəl üçün mənim bir user story-mdə mənim bir requirement-ımdır. Bir development team başlayır bunun üzərində işləməyə. Scrum Master bu teamin bir memberi olaraq biz Scrum Masterinin ümiyyətlə rollarını da sizə incələyəcək və teamə bütün dəstəyi, leadership-i göstərir. Product Owner bütün bu prosesləri ə, müştərinin elə bil ki, Product Owner müştərinin komandada advokatdır. Eee bütün bunları bir komanda olaraq işləyiriz və 4 həftədən sonra incremental, yəni balaca bir onlayn artıq işləyən veb sayt ortaya çıxır. Artıq 4 həftədən sonra layihənin başladığı 4 həftədən sonra istifadəçilər sayta daxil olub otaq rezervasiyasını uğurla həyata keçirə bilirlər. Görürsüz ki, müştəri artıq bundan başladıq pul qazanmağa. Müştəri 3 il gözləmədi ki, bu layihə qutarsın. Bu veb saytda ə, 60 dənə səhifə olsun, about us bölməsi olsun, contact us bölməsi olsun. Gözləmədi. Dedi booking olsun, mənə hələlik ki, kifayətdir. Oldumu? Oldu. Oldu. Gəlin ikinci sprintə. İkinci sprintdə buradan product owner müştəri ilə collaboration Hı, edərək. Bəli, bəli. Bu. Bir sualım var. Siz qeyd etdiniz ki, development team-in lideri olaraq Scrum Master də iştirak eləyir. <laughs> Səf eləmirəmsə, ümumiyyətlə team olaraq orada bir lider yoxdur və subordinate yoxdur. Yəni development hamilə düz deyirsiniz. Mən Scrum Scrum Master, yəni belə deyə də general PM responsibility-lərinin arasında olan bir hissəsini orada daşıyır e, və burada qeyd etdiyi kimi, yəni to-do, doing və done da. Yəni əsas olaraq sprintlərə əsas olaraq gündəlik görüşür, sprinti yoxlayır. Əgər sprintdə hər hansı bir development zamanı sərf eləmirəmsə, bir çətinlik, noksan yaranırsa, backlog yaranır və onun üzərində yenə də çalışır kimsə, hər hansı bir developer hansı ki, assign olunub, hər hansı bir sprintin action-na səf eləmirəmsə. Yəni Yə, mən sizi 1 saniyə üzr istəyirəm. Backlog, product backlog ümumiyyətlə əvvəlcədən yaradılmış olur və product backlog product owner-ın birbaşa məsuliyyət üzr istəyirəm, məsuliyyətinin daxil olan bir hissəsidir. Sprint manager, backlog-u nəzərdə tuturdum. Olsun sprint backlog. Scrum master, scrum master manager deyil. Tamamilə düzgün qeyd edirsiniz. Lakin mən a, leader Diyelim the team'i um, diyeyim. Buna servant leadership değiller. team'i uh, team aparan. Lead eden. Ben lead bir edin. Şey e, traditional mindset de agile mindset arasında en önemli fark odur ki agile mindset de management anlayışı yoktur. Leadership anlayışı var. Ümumiyetçe leadership bu bir artı yeni bir yanaşmadır və PMI bununla bağlı olaraq ayrı bir institut yaratdı. Leadership Institute. <coughs> Üzüksün, biz yanvar ayında bununla bağlı PMI-in eventində, eee, müşahidələr aparmışdıq yeni Leadership Institute-nun əmək bazarına verəcəyi biliklərlə bağlı. Scrum Master burada bir lead, lead. Eee, və Komandanın önündə dayanan hər hansı bir impedimentlər, maneələr davamı olaraq remove etsin, onları o maneələri yığışdırsın. Komanda çalışa bilsin. Və əsas fərqlərdən biri yenə qaydırıq Agile team-lə Traditional team-in arasındakı fərq buradakı development team bir self-managing team-dir. Bəli, bunların menecerləri yoxdur. Amma bu o demək deyil ki, Bunlar elə başdı-başda heç deyillər. Öz istədikləri, nə edidlərsə o o o o formada plan qızırlar. Xeyr. Development team öz işini planlayır. Amma axı bu produktın eee məsələn 1 delivery date-i var. An bu doğru, sprintin bine. qolu var. Yəni məsələn bir hədəflər var. O hədəflərə çatmaq lazımdır. Production-bə qeyd etdiyim kimi product backlog product owner-ın məsuliyyətindədir. Product backlog-a məsuliyyət daşıyan product owner-dır. Development team işi icra edəndir və ümumi komandanın ürəyidir Agile team-in. Və development team-in heç kim işinə qarışmır ki, sən bu işi necə edəcəksən. Self organizing teams. Tamamilə doğrudur. Self organizing team. Amma bu komandanın önünde hansı maniyeler olabilir? Nümune için. Kamanda dahilinde hansı bir tu ve tekniklere e, ihtiyacı var? Ya elave training e ihtiyacı var veya başka bir nümune. Development team product onurla e, hansı feedbackler alabilir? Product onur iclaslara gelmir. Customer iclaslara gelmir. Customer'dan feedback alınmır. Kim hülle bu problemleri? Burada project manager anlayışı yoktur. amma kimsə bir şəxs olmalıdır. İndi <laughs> Ülvi bəy dedi ki, proyekt menecerlə bağlı proyekt menecer var, amma adı proyekt menecer deyil. Bu kim diskan tamam, masterdı. Amma doğru. Artıq scrum yani, master. Bəli, ad dəyişir dostlar. <laughs> Burada ə, yenə də kimsə bir şəxs olmalıdır ki, bu problemləri həll etsin. Və indi bu bir teoreik bilgilərdi. Əmək bazarında bu biraz dəyişir əmək bazarında birisiki project managerlər var, o həm product owner-dır, həm biznes analistdir, həm scrum master-dır. <laughs> Necədir? Üçü bir arada. Şirkət deyir ki, bu rolun üstündə sən həyatı keçirməlsən. Əmək bazarında tələb edirlər artıq bu. Ona görə leadership skills çox əhəmilidir və Actionbay PMI spesifik terminində bu leadership-dan bağlı bol-bol danışacaq. Siz görəcəksiniz ki, menecment anlayışı yoxdur ümumiyyəcə. Yeni bir konsept Anlamlı gəlir və buna Məh. servant leader deyirlər. Servant Çalışı leader. Həncə orada Scrum Master həm Business Analyst kimi ə, də iştirak eləyir. Məncə çünki ə, product backlog yaradanda Scrum Master anlamalıdır ki, <coughs> bu sprint backlogları sp sprint backlogları yoxlayanda Business Analyst kimi anlamalıdır ki, yekun olaraq nəticə, yəni product increment ə, product backloga koloreid olunur yoxsa səf yoldadılar. Mən üzü istəyirəm sizdən bir HR-ə çıxım. Business Analytic və Scrum Master bir-birindən belə deyim, kifayət qədər aralı bir rollardılar. Bəli, başqa rollardı. Bəli, tamamilə başqa. Buna ən yaxın olan rol Business Analitika Product Owner roludur. Bəli. Ə, və xüsusilə də məsəl üçün əgər biz ə, traditional project managementə baxsaq business analytic və project manager bəzən böyle, Azerbaycan'da her ikisine eyni rolu daşımaq hevale həvalə olunur. Deyir, project manager-san, requirement elicitation da getsən elə. Ancaq mən xüsusilə də bu haqqda demək istəyirəm ki, bu olduqca səhv bir yanaşmadır. Nəyə görə? Çünki business analitik'in üst düşen mesela requirementları analizelemek ve hemin requirementların um, müşteriye value kazandırmasını um, öne çekmekte. Product owner müşteriye requirement mütləq value getirmelidir və bu requirement prioritization, elicitation və s. məsələlər. Lakin project manager elə traditional metoddan alışırəm. Um, Ə, ə onun vəzifəsi nədir? Onun vəzifəsi odur ki, layihəti scope içində, büdcə daxilində və time daxilində, schedule daxilində saxlasın. Buna görə Bəli. Ona görə bu iki rol bir-biri ilə conflict of interest deyirlər. Ə, maraqların ziddiyyəti toqquşmasını yaradır. Məs ona görə də Scrum Master qəti şəkildə biznes analitik rolunda və yaxud product owner rolunda ə, çıxış etməsi ə, düzgün deyil. Xəqənin bəy buyurun əlavə əhəvalis var idi. Çox sağ olun bəy. Bəli, mən bə, yəni biz Axın bəylə çalışırıq ki, birlikdə bu ə, ümumi metodologiyalar üzərindən bu bilgiləri verək və bir çox dostlarımızı maarifləndirək. Çünki e, bununla bağlı çox suallar gəlir bizə. E, əsasən Scrum metodologiyası birsiz ki, çox məşhurdur. Azərbaycan da bir çox böyük şirkətlər Scrum metodologiyasını tətbiq edirlər və getdikcə tələb artır. Scrum Master-lər axtarırlar. E, o baxımdan biz məhz bu rolları çalışırıq ki, arasında fərqi sizə daha yaxşı izah edək e, və izah edək ki, project manager biz deyəndə ki, agile environmentdə project manager rolu yoxdur. Bu sizləri qorxutmasın dostlar. E, əslində project managerlər sonradan scrum master rolunda çıxış edə bilər. E, Amma bunu çıxıq olmamaldır. Project managerlər agile nə olacağı olmalıdır. Onlar bilməlidir ki, agile necə işləyir. Çünki Bir traditional environmentdə çalışan project manageri siz gətirib agile environmentə atsınız, orada məhful olacaq, o işləyə bilməyəcək, çünki o öz mindsetini tətbiq edəcək. Bəli. Necə bir mindset? O deyəcək ki, mənə hesabat verin, çün bu işi görüb, skopu bitirdinmi? Sənin taskların necə oldu? Bu bir traditional mindsetdir, çünki project manager nə deyir hər zaman? Deyir ki, project manager is responsible for the project as a whole. Yəni bütövlükdə layihəyə cavabdehdir. Ona görə project menecerlər, traditional mindset olan project menecerlər artıq qaçılmazdır ki, agile nə oldu, gəlditsinlər. Ümumiyyətcə agile knowledge qaçılmazdır. Ona görə biz axşam belə bir vebinarlar təşkil edib və təlimləri təqdim edirik ki, traditional mindset olan project menecerlər mütləq Agile-nı öyrənməli əldə etməlidir. Ümumiyyətcə project manager səhisinə çalışacaq yoldaşları yenə də Agile-nı əldə etməlidir. Çünki siz project manager olaraq traditional bir project management-i həyatda keçirə bilərsiniz, Agile layihəsində Scrum Master rolda ola bilərsiniz. Bu əmək bazarında çox ideal bir maneuverdir. Bu bilikləri əldə etməklə siz rollarınızı dəyişə bilərsiniz. Bu sizə çox böyük üstünlüklər yaradır. Aynen. O bakımdan da Scrum'ı biz kusursuzluk burada vuruluyor çünkü Azerbaycanda da en çok tələb olunan, tabii ki Kanban metodolojisinden çalışan şirketler var. Kanban biz terimlerde, Akşin Bey de bu akte təlimlərdə daha detaylı məlumat verəcək. verecek cu yıllardan bu yana Lean Manufacturing'in bir e, tulu olan Kanban meşhurdur, istifade olunur ama Scrum daha Ə, effektlidir, bunu təcrübə göstərir. Ə, çünki Scrum-da change-lər çox qəbul olunmur. Tam fokus olur sprint ola. Təbii ki, biz bu mövzulara çox dərinə girmirik. Axşın Bey təlimlərdə bunu daha ətraflı təqdim eləyəcək. Bəli, suallarınız varsa dostlar, buyurun Axşın bəyi cavablandırsın, birbərinə suallarınızı cavab eləyəcək. mən bir məsələni də xüsusilə gəldirmək istəyirəm ki, burada təkcə ə, biliklərdən, məsəl üçün əgər ə, project management-də PMP sertifikatı sırf olaraq proseslərdən qaynaqlanırsa və imtahanda bütün suallar əgər proseslər process based olursa, Agile-da bax bu bilikdən çox Scrum Master-in mindset-inin agile olması olduqca vacibdir. Biz sadəcə baxa bilərik ki, bax bu 4 value-dur. Düzdürmü? Bu 4 value-nu başa düşdük, biz agile-ı başa düşdük. Əlbəttə ki, bu 4 value agile-a bir girişdir. Agile-ın çox dərindlikləri vardır. Ancaq bir ə, mindset kimi bunu ə, tam olaraq əgər Scrum Master bu servant leadership-ə tam olaraq ə, anlamırsa belədir. Ya anla, anlamaq da düz deyil. Yəni bu bir var biliyə biz sahib oluruq. Biz bilirik ki, hansı prosesdən sonra hansı prosesə gedirik. BMP-də biz nə öyrənmişik? Hər hansı bir prosesin outputu diğer bir prosesin inputuna çevrilir ve bizim tool ve tekniklerimiz var ancak agile mindsette bu bir kadar e, çalışır. Buyurun Kiminse sualları varsa ben çok büyük hevesle Xegani Bey'le tabi ki birlikte bu suallara cevap verirdim. Belirdik. buyurun. Sualım var, buyurun buyurun. manifesto şey olarak metodologiya olaraq daha çox software baseddir, yəni deməyim odur ki, daha çox IT baseddir, yoxsa bu bütün spektrlərə aidddir. Çox sağ olun, çox gözəl bir ə, sual verdiniz. Agile manifesto ə, yaranması texnologiyanın sürətlə inkişaf etməsi ilə və bu xüsusiyyətlə də programmingdə ə, əlaqəlidir. Lakin Agile layihələrin istənilən layihə hələ tətbiq oluna bilməsi və hal son zamanlar xüsusilə də bunun məşhurlaşması bu fikri tamamilə inkar elir. Və bu təkçi softver layihələrinə deyilmən, bayaq da qeyd elədim, elə və xəqiqətən də bu layihə layihəsi PIP-in infrastruktur layihəsidir. Bu bütün şərq yarımkürəsində 3 4G səfırlanması və Baya. Wi-Fi infrastrukturunun qurulması bir layihəsidir. Misir, Oman, Özbəkistan, Azərbaycanın özü bunların özündə MAS Agile mindset-dən istifadə olunur. Bu bir traditional de Agile layihəsidir və bunun səbəbi də çox böyükdür. Səbəbi ondan ibarətdir ki, vaxt puldur. Ve ne kadar tez müşteriye value'unu çatırabilsek, müşteri həmin o value'unu yeniden pula çevirecek ve yeniden bizim layihimizde invest Bu ıı, kabiliyete sahip olacak ve gelecekte vaxt geçtikçe old bazara mesela için ele biz ıı, elə, ıı, bir yeni bir layihənin, yeni bir məhsulun bazara çıxarılmasından danuşaq. Elə Tesla avtomobili kimi. Düzdürmü? Əgər Tesla value-nu tez-tez çatdıra bilməsə və yaxud Microsoft şirkəti ə, layihəni tez-tez incremental delivery şəklində çatdıra bilməsə, o kiçik keçəy və traditional layihəyə çevrilsə, digər şirkətlər onu asanlıqla qəbullayacaqlar. Əgər PP öz birinci ə, layihəsində kiçik-kiçək incrementlərdən deliverable-ə value-yə çevirib öz şirkətinə bu value-nu çatdıra bilməsə, ə, Texnologiya sürətlə dəyişir. Change requestlər olduqca gəlir. Əgər nə deyir? We are welcoming change. Biz xoş qarşılayırıq change-dir. Change-i biz ə, change driven-də bilirsiniz ki. Və bəli. bu bəli, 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 bu sahədə əgər Biz əlavə edə bilərik. Bəli, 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 təbii ki, bəli. təbii vurmur. Cəhmun bəy verdiyi sual bir çox yoldaşdan verilmiş sualdır. Bəli. Təbii ki, biz baxdıq tarixə. Tarixdən görürük ki, ə axşam mən qeyd etdim ki, texnologiyanın sürətlə inkişafı yeni bir ə, məhsulların sürətlə bazara təqdim edilməsi traditional project managementlə mümkün değildi və yeni bir yanaşma irəli sürdülər, yeni bir metodologiya. Amma bu o demək deyil ki, ancaq software industridədir. Construction industriyə və məsələn İstanbulun böyük bir hava limanı tikildi. Orda bütün terminallar tikildikdən sonra istifadəyə verilmədi. 1-ci terminal tikildi və burada əhəmiyyətli nə idi? Business value. Business value-nu qısa zamanda təqdim edə bilmək customer-a. Və terminal işə düşdü. 90 milyon sərmişə oradan çıxır və oradan pullar gəlir və nə edirlər? Növbəti terminal. Baxın, bir aeroportun tikilməsini bir product kimi baxın. Bir product bir neçə rəllizlərdən ibarət olur. O aeroport 2025 ilə nümunə üçün. Bu bir productun ömrüdür. Eh, pardon, bir productun road map-idir. 5 illik. Bir neçə rəllizlər, yəni bir neçə yani terminallar müxtəlif zamanlarda tikilib istifadəyə veriləcək. Bu nədir? Bir Agile mindset-dir. Biz birinci terminalı tikirik, təhvil veririk, business value-nu, customer-a deliver edirik, customer və ya benefitlər əldə eləyir və ondan sonra orada qazandığı müəyyən şey paralel olaraq necədir ikinci terminalın tikincisi. E, Bu artıq qaçınılmazdır. Bu e, çünki bazarın sürətlə dinamik olaraq inkişafı e, məcbur edir ki, sizin gördüyünüz işlər e, daha çevik bir zamanda value-nu təqdim etməyə imkan versin. Əgər siz bu formatı istəyirsinizsə, bəli, bu bir Agile yanaşmadır. Məsələ çox sadədir, dostlar. Hər şey tələblər əsasında qərarlaşır. Əgər tələbələr biznes value-nu qısa zamanda çatdırılmasına yönəlik qurulubsa, demək ki, biz də işimizi mes Agile manifeston təqdim etdiyi metodologiyalar üzərindən. İndi doğrudur, Scrum metodologiyası biz Azərbaycan əmək bazarına baxanda daha çox siz görə bilərsiniz ki, IT layihələrində istifadə olunur. Ben tamamilə razıyam. Amma gəlin digər təcrübələrə baxaq. Pima Academy-nin təlimlərinə dünyanın müxtəlif ölkələrindən yoldaşlar qoşulur. Amerikadan, Kanada-dan. Məsələn, Product Owner rolu. Product Owner rolu inanılmaz bir eee məşhurluğa sahibdir Amerikada. Və bir çox rolları özündə birləşdirir. Amerikadan bir çox yoldaşlar qoşulacaq təlimə 1 apreldən. Və biz baxırıq ə, Azərbaycan bazarını gədilədik. Bu daha çox IT domenində tətbiq olunur. Amma Axı Bey gədilədi bir PEOfen program. Ə, demək, Jofenin proqram 9 regionla ibarətdir. Qərb və Şərq yarımkürəsi BP-nin, eee, offshore və onshore platformalarında bir product deployment layihəsi, müxtəlif digital produktların deploymentindən söhbət gedir. Baxmayaraq ki, biz orada 6 ay oturub detallı dizayn aparırıq ki, sonra gedəcəyik implementationa. Amma bir hibrid formada, hibrid modelində həyata keçiriləcək layihəni. Layihənin planlanması traditional ola bilər. Biz təlimlərdə bununla bağlı danışırıq. Akşin Bey de 1 aprelde başlayacak terimde hibrit modeli hakkında geniş məlumat verecek. Layihanın planlaması traditional mindset olabilir. Ama deployment agile mindset ne edirik? Scrum ve Kanban. İşi visualize edirik Kanban board üzerinden. Scrum yani, üzerinden. Bey, çok üstüne kadarıyla yani ə apreziyönlü fazalarda ə, traditional mindset qaçılmazdı. Düzdür? Yəni onların hansısısa bir ə, belə deyək, belə deyək, nüanslarını, nüanslarını istifadə edilməy bilər. Bəs PMP-nin siz yeni kontentinə baxasaz, exam content hə, hə outline-a hə hə. görəcəksiz ki, 3 model üzrə formalaşıb. Predictive, Agile, Hybrid. Artıq qaçınılmazdı, yəni hybrid. İndi ə Axinbəy daha Biraz da məlumat verə Bu birçok çox yoldaşların verdiği sualdır. PMP və pmi acpnin esas əsas Çünkü burada PMP alan yoldaşlar da var. Ben bilmem, var. Ki, bizimleğimizi... yani, bir onlar rahatlar. sualları var, vermək istiyorlar ki, PMI-ACP bizim neyimizin... Buyurun, buyurun. Buyurun, buyurun. bir şey deyim. Bəyəs axşamda qeyd elədi ki, uh, we welcome the we welcome the change. Əjalmə uh, yes. deyir. ə bir şey soruşum. Bir başa düşdüyümüz qədərilə, yəni hər bir produktun əgər ə, customer tərəfdən hər bir tərəfdən change olunma ə, belə deyək yolu varsa və onun ona ə, belə deyək, полностью открык də, yəni bu məsələlər də tam açıqdır və Həm. icazəsi var ki, bunu change eləyə, eləsən. Bunun bir son nöqtəsi varmı, yoxsa bu ölə vechnə loop olaraq davam eləyə bilər, yəni? İcazə ver sidis, çox sağ olun ə, sualınıza görə. Mən ə sualın bir mənalı da cavab vermək olar, ə, və bir qədər detallı da bu məsələni müzakirə etmək olar. Bu dərslərin gələcək slaydların bəli axşamınız xeyir yəni example olaraq belə bir şey deyim e, yenə də şey keçərindən IT üzərindən keçsək e, bir messenger istəyir düzdürmü uh -huh. e, amma bildiyimiz qədərilə messengerların da hərəsinin fərqi fərqi belə deyək funksionallıqları var funksionallıqları var bəli bəli və məsəl üçün messenger istəyə bilər sadə yazışmaq üçün messenger istəyə bilər voice call olan messenger bəli, bəli. bəli və bildiyiniz qədərilə yəni Bunun ə, belə deyək, ə, loopu, yəni təzədən o belə deyək, developing-ə qayıtma nöqtəsi Messenger-də yaranan funksiyaların təzəlliyi artdıqca ola bilə mümkün qədərdir, yəni belə. Deməli, mağud, yəni start date-i bildik. Start date-i bildik. Okay, bəs ə, changeable olan date ola ola end date nə vaxt ola bilər, yəni? Gözəl. Gözəl, gözəl. Bax bu value driven delivery domain daha çox ətraflı şəkildə izah olunur. Deməli məsələ nə yerdədir? Bu product product backlog deyilən bir şey var. Bəli. Məhsulun bütün funksiyaları və yaxud müştərinin bütün istəkləri burada bu backlog-da yazılmağa başlayır. Və bu yazıldıqdan sonra sprint backlog-a keçənə qədər bu bir project prioritization-dan keçir. Prioritetləşmədən keçir. Və əgər müştəri gəlib ə, bizim ə, bir backlogumuz formalaşır next sprint üçün. Spr ə, qeyd edeyim ki, sprint backlog-a birbaşa dəyişiklik olunmur. Next sprint-ə dəyişiklik olunur. Və next sprint planning-də əgər mən planning aparıram müştərini cəlb eləmişəm və müştərim elə deyir ki, bax bu Messenger-ımda işləyir hal-hazırda. Mən istəyirəm bura call funksiyasını əlavə edəsiz. Bəli, bəli. Siz call funksiyasını əgər məsəl üçün bütün product backlog-da bu funksiya yoxdursa, siz onu əlavə edərkən digər bir funksiyanı ə, artıq kəsirsiniz. O artıq sizin budgetınıza gəlmir. Və həmin ə, o ə e, kəslik məsələn çünki 5 funksiya istiyi bu 5 funksiyadan birdən gəlir. Axşam çox gözəl. Bizim bizim təlimlərimizdən Axşam bəy ilə birlikdə hazırladığımız dərslərdən bir neçə nice nümunəni göstərə bilərik. Çünki bizim beynimiz daha çox vizual data tanı, daha çox qavrayır. Mən istəyirdim icazənizlə Axşam e, bəy icazə versə bir belə şey edim. Təbii ki, bizim real dərslərimizdə olan məlumatları bölüşürəm dostlar transaction bəydə bir irit hazırladığımız bu dərslər üzrə yenə təlimi davam edəcək. Baxın, burada çox önəmli bir konsept var. Burada eee Ceyhun bəy verdiyi sualı e, biz məntiqini anlaya bilməyimiz üçün biz triangle constraintlərə baxmalıyıq. Traditional da və Agile da. Çünki bütün məntiq bunun üzərində oturubdur. Traditional triangle of constraints Bize nə deyir? Deyir ki, scope fixdir. Scope dəyişməyəcəksən. Amma nə edəcəksən? Cost və time variable ola bilər. Bu çox əhəmiyyətlidir. Agile triangle of constraints. Bəli, bizə deyir ki, sənin zamanın və costun fixdir. Amma scope-u dəyişə bilərsən. Bu nə deməkdir? Gəlin bunu başqa bir vizual datada baxaq. Daha rahat anlaya biləcəyik. Evet. Məsələ çox sadədir, dostlar. Baxın, burada bir product Geçen. backlog var. Ne demektir product da? Görülecek işler. Bir bank bir application hazırlayır. Ee, ve bu application kısa bir zamanda bazara təqdim olmalıdır. Ve customer minimum viable product'ı təyin edilir. Minimum viable product nedir? Customer həmin funksiyonu üzerinden kısa zamanda pul kazanabilecek. Yani bazara təqdim edilecek və məniya benefitlər əldə edəcək. Bu o deməkdir prioritize list. İndi iş başlanılır. Scrum team başladığı şə 4 həftəlik bilikləri var. Customer gəlib deyir ki, mən istəyirəm dəyişdirəm bir change minimum viable producta. Customer deyir, development deyir problem deyil, dəyişə bilərik. E, Amma bu baxın axşam mən gətirdiyim məsələ var idi. Bu bir situation dəyişə bilər. İmkanlarda da belə situationlar var. Gəlib deyir ki, customer Bir change var. Team bəzən reject edə bilər, bəzən qəbul edə bilər. Onda gördüyü hər zaman deyir dependency on situation. Əgər həqiqətən də urgent isə, onu əlavə edə bilərlər. Nə zaman? O zaman ki, bu fiçirlərdən hansısına yaratmağa ehtiyac yoxdur o applicationda və bazarda müəyyən tələb dəyişdi, artıq o feature producta daxil etməyə ehtiyac yoxdur. O və Development timin həmin feature üzərində işləməyə ehtiyacı yoxdur. Onu dəyişdirə bilərlər. Nici dəyişir bu proses? Baxın, burada A B C D E 5 task var idi. 5 task işləmədilər 4 həftə ərzində. Customer gəlir deyir ki, məndə change var, dəyişəcəm. Daha önəmli bir feature var. Hansı ki, mənim minimum viable productna daxil olmalıdır. Development tim belə bir problem deyib, product owner approve edir və burada çox maraqlı bir hadisə baş verir. Change baş verdi, amma bu demək deyil ki, gələncəyən change-lərin hamısını qəbul edəcək. Onun qarşılığında deyirik, hörmətli müştəri, sənin change-ini qəbul edirik, amma bizə low priority-ni deyən sənin low priority task-ını biz çıxardacağıq. Burada task i e, cut off to meet budget and time. Baxın, bu çox önəmli sözdür. Cut off to meet budget and time. kaydırıq bu birisi slaytta. Niye onu deyirik? Çünkü bizim zamanımız ve kostumuz fixti. Bütçe 1 milyon dolar. Pardon, kost 1 milyon dolar. Zaman 1 il. 1 il ərzində, 1 milyon doların içerisinde ne kadar sizin değişikliği <laughs> bu o demektir dostlar. Okey. Biz burada DSD'nin üzerinden izah edirik. Derslerde. bu bir dərslərin nümunəsidir və burada gördüyünüz formada bu mənəca aydın olan bir formada. Doğrudurmu? Bəli, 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 təbii. Bəli, bəl, həqiqətən, bəl. nə yaxşı ki siz bunu ə, elə vizuallarla təşəkkür edirəm. Bəli, bəli. Vizual olaraq göstərdiniz. Elə mən düzdür, bu slaydı hal-hazırda danışdığım üçün tapa bilmədim. Amma onlar o ə, messenger funksiyasını mən elə ə, burada ə, izah etdim. Messenger funksiyası daxil olarkən backlog-a digər bir funksiya, low prioritized funksiya artıq katof olunacaqdır. Artıq ə, bizim həmin o ə, sprint backlogumuzdan çıxarılacaqdır. Üzr istəyirəm. Evet. Buyurun, buyurun. Ə e, bir sual verim. Bəs ola bilər ki, customer desin ki, additional task da qalsın və item ID də qalsın. Yəni cut off to me the budget-dan olsun, sadəcə olsun Full ki, mövcud. Ha, e, onun üçün deyirəm. Yəni mövcud olan kontrakta <gülüyor> <gülüyor> amendment verib əlavə təmin. Əlbəttə. Əlbəttə. Kosu. E, Çünki orda dedilər ki, bir il mütləqdir fix olunub, onun üçün dedim. Yəni siz mövcud yəqin kontrakta görə dediniz. Yə, baxın, e, ordakı O, o siz dediniz, eee demək manifest onun value-larından biri respond to change idi, doğrudurmu? Responding to change. Overflowing your plan. Yəni sən spesifik bir planı follow etməkdən sə change-ə cavab ver. Change nədir? Dədiyimiz kimi büdcə, fixed büdcə, pardon, fixed büdcə və fixed zaman içərisində istənilən dəyişiklik et. O zamana qədər ki, sənin project timeline'a, project budget'ına təsir etmesin. Ama traditional bu cür demirdi. Traditional scope fixdi. Scope'u dikkatle monitor et. Scope'un değişilmesi ne? Mesela Akşin Bey izah edildiği slide var idi. Weaknesses of traditional methodology. O bunu izah edirdi. Weakness budur. Scope fixed. Ama genelde bakın scope variable. Yəqin ki, orada da bir hər hansı bir oscop viral build-nəsə bir məhdudiyyət qoya bilərlər. Yəni məhdudiyyət dediyimiz kimi, yəni scope, yəni gəlim mən piter scope-u dəyişim. Yəqin ki, nədəsə qoyacaqlar o kontrakta. Do, do, dostum, dediyim ki, kimi, baxın. Priority, priority çox önəmlidir. Product backlog-da prioritization var. Və bu imtahanın ən əhəmiyyətli konsepsiyasıdır prioritization. Və təlimlərdə biz bunu çox detallı izah edirik reality prioritization ranking nə deməkdir? Və bu bir bir birinci dərslərdən bunlar slaydlardır, dostlar. Bu nümunəçi sizə təqdim etdi. Moskva var burada, Qazaq var. Bəli. B burada da onun gəldiyimi, məsələn, minimum marketable release. Baxın, bu çox əhəmiyyətlidir. İlk öncə product backlog-da siz tapma tapmalısınız müştərilərlə birgə ki, nədir minimum viable product? Priority çox əhəmilidir. Onlardan sonra high priority tasklar gəlsin, low prioritylər getsin. Belə bir şey yoxdur ki, high və low prioritylər hamısı backlog-da olsun, hamısını eləyəcək. Belə bir şey yoxdur. Belə bir şey olsa, aydın, onda çoxsan. Yəni hierarchy düzələcək, aydın, aydın. Prioritization çox vacibdir. Axt Bəli, yox, yox, də buyurun, də buyurun. Əslində çox ə, vaxtı vaxtında ə, müdaxilə elədiniz. Və xüsusilə də bir məqamı mən ə, demək istərdim. Bax bu ə, qeyd olundu ki, ə, ola bilərmi ki, bütün task-lara eyni qədər ə, prioritet verilsin? Bax bu zaman bizim əlimizdə tool və taktiklər var. Biz müştəri ilə calibrate eləyirik, otururuq, product owner müştəri ilə oturur və Ee, Müeyyen tool ve teklifler düzgün apply ederek müşterini vaadar eder ki o özüne mes high priority e seçimini etsin. Bunun için evet. mesela için çok stakeholder'ın özüyle bir aparılan mesaj için e oyunlar var. Bu oyun neticesinde biz müşterini vadar ederiz ki o düzgün seçimini edebilsin. E ee, mesela şimdi biz böyle bir e, yüzlük oyun var. Yüz adet hal verilir, bal verilir ve deyilir ki bak bu beş prioritet arasında bu yüz e, halınızı bölüştürün. Sözsüz ki hansısa prioritetlere kimse 30, kimse 20, kimse on verir. Ve ümumilikte bunun bir e, belli belli 100 dollar ve 100 point e, araştırması və yaxud bir Mo Moscow var dediyimiz must have, should have, could have və ə, would have. Bu nədir? Must have bax bu minimum viable product-a və yaxud ə, minimum release-ə olur. Yəni mütləq Market şəkildə list. bəli, marketable release mütləq şəkildə bu funksiya bizim məhsulda evet. olmalıdı ki business idi bilirəm. Məsəl üçün burada çox gözəl nümunələr var. Deyir user gördüyünüz kimi ekranın sol tərəfində requirements bölməsi. User should be able to sign up and log in. İstənilən user daxil ola bilməlidir proqramə. Bu must priority-də. Bu mütləq proqramda olmalıdı ki və yaxud istənilən produktdə olmalıdı ki bu həyata keçirilsin. İkincisi deyir should have. Ə, məsəl üçün show purchase history. Siz e, o e, alış-veriş e, tarixçəsini aça bilərsiz. Bu mütləq vacib deyil, lakin kifayət qədər vacibdir. Bəli. Digər bir sualsa, əgər, forksa, əgər, hı, əgər bir ki? must have gəlsə, deyək ki, bizdə düzülüb bu cür formada. Bəli. Əgər bir bir dənə də must have gəlsə, change JSON bəndliyi suala, o zaman would like-in biri düşməlidir, çıxmalıdır burdan would like. Bəli. OK, çünki low priority-dir. High priority gəldisə low priority getməlidir. Biri çıxmalıdır. Bəs nəzərə alsaq, Qəxanbəy, biz Azərbaycandayıq və bizdə hamsı məsəl həqiqət tərfiq edənlər. Tamam, o atı dostum, o təcrübədir. Yəni onu təcrübə, təcrübə, təcrübə öyrədilmir, təcrübə öyrənilir ancaq. Yəni bir, bir, bu sadəcə knowledge-dir. Bu knowledge-dir. Yəni bu knowledge-i biz öyrənməliyik. Bu knowləcini sonra customize eləyəcəksiniz çalışdığınız şirkətdə. Yeah. Artıq ordakı politika uyğun olaraq, strateji uyğun olaraq siz onu tailoring eləməlisiniz. Amma knowləciniz olmalı çox tələb. Improvement bəli, bəli. bəli. OK Axşin e bəy, xaməsə qaytarıram. Aha, çox sağ olun. -hə. Təşəkkür eləyirəm. Axşin bəy, üzr istəyirəm, bir dənə sualım olacaq sizə. Buyurun, buyurun, buyurun. Aşağıda share, purchase guide olmuşdu və want have gəldə olmuşdur. Want, yani will not yoxsa would like. No, like would like, would like. Uh, hə. Elə mən sələ həmin bölmədən deyim. Would like-da nə idi? Could have-də, could have-də nə idi? Could have o idi ki, məndə print düyməsi olsun. Mən gördüyüm tarixçəni çap eləyə bilim. Bu could have-dir. Yəni yaxşıdır, pis deyil olsun bu funksiya would have isə mən öz məsələn deyirəm tarixçəmi Facebook-da share eləyə bilim istədiyim adamla. Bu artıq bilirsiz necədir? Yəni Nice to have. Və necə? Nice yes. Yes, exactly. Və ya xod digər bir əm, qiymətləndirmə var. Ə, delighters, satisfiers, dissatisfiers. Əm, Burda da müştəri özü ə, başa düşür ki, nə ona bilirsiz necədir. Yəni ə, və indifferent, ə, yəni funksiya oldu, olmadı, funksiya oldu, olmadı müştərinin vecinə deyil, müştəri buna Siz indifferent oldu. Axı belə, çünki Bəli. yarım saat vaxtımız qalıb və Yüzün digər yoldaşların sual verməyin imkan yaradaq. Ceyhun bəy kifayət qədər suallarını verdi və ümid edirəm cavablarını aldı. Bəli, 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 bağışlayın, çox vaxt aldığığıma görə. Mən slayda qayıtdım. Biz çəçə deyirik artıq insan mövzusuna. Çünki biz çəçə insan mövzusuna biz burada um, reference materials for PMI ASP exam. Gördüyünüz, uh, dostlar, gördüyünüz bax bu bütün kitablar hamısı əca ilə həsr olunub və illər ərzində əca ilə formalaşdırıb. Bizim təqdim elədiyimiz bütün bu məlumatlar, bütün bu slaydlər bax ə, baxın, bax bu kitablar üzərində ə, formalaşıb. Lakin narahat olmayın, bu kitabların heç birini oxumağa ehtiyac yoxdur. Çünki burada bir dəqiq bir PMI-ACP-nin proqramı hazırlamışıq və bu slaydlarda gördüyünüz kimi ə, nümunələrlə ə, bütün bax bu, bu metodologiyaların, tool və texniklərin əcan mensetin ümrüklə necə işləməsi göstərilir və birbaşa olaraq imtahana target olunmuş slaydlardır. Yəni imtahanda sualların quruluşunu, sualların üzünü görə-görə gəlinib yaradılmış bir suallardır. Və bütün bu kitablar kitabların ən əsək, ən lazımlı bəndləri əhatə eləyir. Ə, mən Arif Babayevın sertifikatını sizinlə bölüşmək istəyərdim və onun üzərindən pradikvizitlər üzərindən keçərdik. Arif Babayev PM akademinin təlimlərində iştirak eləmişdi və ən yüksək nəticəyə sahib olmuşdu, nail olmuşdu. 7 domaindən 5 above target ə, gətirmişdi. 7 above, above target gətirmişdi. Hər birindən target. Her birinden belli. E, Bunu biz teke teke dinlendiyse 700 bal demektir. Yani... 700 bal. Öyle <laughs> evet. ki var. Öyle ki var. Ben pre prerequisitlere dikkat çekmek istedim. Demek ki size ümumiyyətlə bu imtihanı vermek için secondary degree e, lazımdır. 21 contact hours 21 e, saatlik bir təlim proqramı lazımdır. Agile üzrə ve ıı, son 5 il içerisinde 12 illik ümumi project management ıı, experience olmalı ama sizin PMP veya xod sertifikatınız varsa buna ihtiyaç yoktur. və son 3 il ərzində ə, 8 aylıq agile project experience-sınız olmalıdı. Lakin bu barədə də bir çox ə, narahat oluya bilərsiniz. Bunun hamısı bir bir qədər bürokratik məsələlərdir. Bunların ə, düzgün application formatında düzgün doldurulması prosesində də biz sizə yardımçı olacağıq. Və ya sizdə yoxdursa məsələn, son 3 ilde 8 aylık Agile Project Management Experience bu sizin için bir bariyer değildir. PMP, ASP, PMI ASP özür istedim, pardon, imtihanı 120 müxtəlif seçimli suallardan ibarətdir və bu suallar elə PMP imtahanına kimi ə, situa situation baseddir. Yəni mənə situasiya təqdim olunur. Bu sualların ümumiyyətlə quruluşu, o sualları necə oxuyub ə, başa düşmək, düzgün başa düşmək. Yəni buna ə, advanced english lazım deyil. Sualı düzgün oxuyub harda general statement, harda questionun özüdür, ə, bunları ayırd eliyib düzgün analiz etmək və sual yalnız bir dəfə oxuyub, qavrayıb düzgün cavabı seçmək, seçməyin yollarını siz həmçinin göstərəcəyik. Və ə, suallar qeyd etdiyim kimi situation baseddir. Sizə bir situasiya təsvir olunur. Bu situasiyada siz agile mindseti üzünüzdə təsvür edərək, yenə yəni öz experience-inizdən cavab vermirsiniz. Özünüzü agile coach kimi və ya xod scrum master yerinə qoyursunuz product owner yerinə qoyursunuz və nəyin ən yaxşı the best action olduğunu düşünüb suala cavab verirsiniz. Bunu burada təbii ki, PMP, PMI bütün imtahanları çətindir, dostlar. PMI imtahanlarının hər biri xüsusi mindset tələb eləyir sizdən. Burada heç bir əzbərcilik rol oynamır ki, mən nə isə əzbərləyəm, məsələn, universitetə ee 700 bal toplayan bir yoldaş açır kimyanı məsələn testlərini o qədər 10 dəfə ezbərlir gedir bütün amsana doğru cavab yazır PMI-də belə bir əzbərcilik yoxdur PMI-də action bankə qeyd edir kimi situationa görə addım atırsınız və mən əsas diqqəti çəkmək istəyirdim PMP və ACP imkanlarındakı olan mənasidə action bankə qeyd edirədiniz siz dediyiniz müxtəlif rollarda olursunuz bəli PMP-dən ACP-nin fərqində. Əsas çətinliklərdən biri PMP və ya SPC imtahanında siz Agile practitioner mindset ilə imtahana daxil olursunuz. Bu nə deməkdir? Sizə birinci sual verilir ki, Agile coach bu situationda nə etməlidir? Növbəti sual gəlir. Scrum master olaraq burada nə etməlisən? Növbəti sual. Development team burada nə etməlidir? 4-cü sual. Customer burada nə etməlidir və ya sponsor nə etməlidir? Baxın, çətindir. Burada da PMP-də sizə deyir ki, as you are a project manager, what's your next step? PMI is de deyir ki, as you are a GI coach, what's your next steps? Scrum master, what's your next step? Yəni siz o qədər roldan rola keçid edirsiniz ki, o mindsetlərin hamısını formalaşdıra bilməlisiniz beyninizdə. PMI-SCP təcrübə göstərir ki, bizim təllimlərə PMP alan yoldaşlar gəlir, həm ümumiyyətcə ilk PMI road map ne ISP-dən start götürən yoldaşlar da var. Amma PMP alan yoldaşlardan biz feedbacklər toplayanda, indi tək Azərbaycan deyil, digər ölkələrdə də bizim fəaliyyətimiz var və görürük ki, PMP-dən gələn yoldaşlar üçün PMI ISP çox çətindir. Çünki PMP-dən bir traditional mindsetlə gəlib və biz indi təlimdə o beyni çıxardırıq, onun yerinə bir agile practice mindseti qoyuruq. Bunun özü də bir Əlavə mentor bacarığı tələb edir ki, Akçin bəylə bunun zərində artıq təcrübəmiz var və bunları tətbiq edirik. Əsas bu bir də bunları əlavə etmək istədim, çox sağ olun bəy. Siz sağ olun, siz sağ olun. Çox düzgün qeyd edirsiniz. Həmçinin ACP-nin bir özelliği də odur ki, SP qeyd etdimişəmmi? Agile Third Fight Practitioner. Bu demirsiz Scrum Master'siniz, bu demir tamam, siz Tamamdır, doğrudur belə product ownersisiniz. Bu sizi agile abuhavaya, agile-ın işlədiyi o self-organized timlərlə işləməyə hazırladır və burda sizin artıq ə, rolunuz xəqəqli mə çox dəqiq qeyd elədi bunu. Sizə PMP deyir as a project manager və ya you have been assigned a project manager. Düydünüzmü? Amma AP sizə müxtəlif yerdən sual verə bilər. Və bax bu Agile-ın ümumilikdə başa düşülməsi və AP sertifikatının sizi bir Agile practitioner kimi bazara buraxması qarşınızda olduqca böyük ə, iş imkanları, karyera imkanları aparır və xüsusilə də son illərdə Kapital Bankın Əjayla Kapital Bankın Paşa Bankın Əjayla həddindən artıq bir ə, çox maraq göstərir. Və mən bir məsələni də yerdim, sizə danışardım belə deyim. Ə, bunu mən öncəki slaytta unutdum deməyim. Hətta dörd il bundan qabaq bizim bir əməkdaş var idi, ə, Azər Project Manager idi. Azər Almaniyaya getdi ə hazır Almaniyaya getdi 5 il bundan bəlkədə əvvəl ə, magistratura oxudu. Ə, o bizim şirkətə qayıtmışdı, bir günlü yelmişdi və dedim ki mən P 4 il bundan qabağın söhbətidir. 4 ilə 3 il olar. Mən bilən o qayıdan ili. Mən dedim ki mən tezliklə PMP sertifikatını almışam. Təbrik elədi məni. Amma mənə dedi ki, şən bilirsən, Almaniyada hal-hazırda product owner çox böyük təbddədir və o ə, product owner işləmiş, iş, işləyirdi və deyir ki, Almaniyada hətta 3 il, 4 il bundan əvvəl görünür ki, öz pik səviyyəsinə çatmışdı. Bax bu product owner self organized teams scrum master ə, söhbətləri və hal-hazırda artıq son 1 ildə, son 2 ildə biz görürük ki, Azərbaycanda bu məsələ artıq kifayət qədər sürətlə gücməyə başladı ki, artıq iş elanlarına baxırıq, əmək bazarında bax bu agile certified practitionerlara ehtiyac günü-gündən artmaqdadır. Ha, davam edək şimə bizdə bir neçə slaytlar da var. D davam, davam eləyək. E, deməli, CISSP sertifikatını saxlamağınız lazımdır. Bunun üçün 30 professional development unit PDU e, toplamalısınız 3 il hər 3 ildən bir biz bunun da necə toplanmaq lazım olduğu haqqında sizə ə, məlumat verəcəyik və PMP-nin ümumiyyətlə sertifikatı istənilən sertifikatı olan şəxsə bax bu videoların toplanmasında ə, xidmət göstərir. Ə, və biz PMI-n belə deyək, PMI-nin bütün imtahanları üzrə həm bu PDQ-ların toplanma prosesində, həm imtahanlıq prosesində sizin ə, can istəyir. Egzam fiillərə nəzərinizə çatdırıram. Ee, əgər PMI-nin memberisinizsə 435 dollar ödəməklə siz imtahana daxil olursunuz və əgər member değilsinizsə PMI sizdən 495 dollar alacaq. Niyə görə member olmaq məsləhətdir, bu barəsində də mən sizə e, məlumat verəcəyəm. İmtahan ümumiyyətlə e, qeyd etdiyimiz kimi 7 domain ilə ibarətdir. Biz sizinlə Agile mindsetlərə dərs verdik və bir qədər uh, value driven delivery-dən danışdıq. Stakeholder engagement imtahanın 17%-ni təşkil edir və PMI-in bütün imtahanlarında var və onu da qeyd edelim ki, value driven delivery imtahanın ən çox sual çıxan bölməsidir. Team performance, adaptive planning və problem detection and resolution və continuous improvement. Bu ESP imtahanının suallarının düşdüyü bölmülərdir, domenlərdir. İmtahanı bir neçə dildə verə bilərsiniz. Biz sizə ingilis dilini seçməyinizi ə, tövsiyə eləyirik. Belə ki, imtahana izahatı Azərbaycan dilində versək belə ə, əsas ə, dan, slaydlar ingilis dilindədir. İmtahanda deməli Ümumilikdə 120 sualdır. 120 sualın 100ü sizə bal gətirəcək suallardır. 20si bal gətirməyəcək suallardır. Lakin siz həmin 20 sualın hansı sual olduğunu bilmirsiniz. 1-ci, 5-ci, 25-ci və 32-ci sual ola bilər. Bunu siz bilmirsiniz. Ona görə bütün suallara düz cavab verməyə çalışırsınız. 120 test sualının <coughs>, həll etmək üçün sizə 180 dəqiqə vaxt verilir. PİM PİM təanından ESP-nin yalnız bir güngül cəhəti var. Odur ki, sualların sayı 120 ədəddir, 200 ədəd deyil və imtahan 4 saat deyil 3 saatdır. Bu sizə hər suala düşən həm vaxtınız 1-ə qədər çoxdur. Həmçinin sualların az olması və 3 saatlıq imtahanı götürmək daha asandır. Lakin PİM-in asan imtahanı yoxdur. İmtahanın schedule olunması, imtahana hazır olduqda artıq ə, scheduling edirsiniz və 1 ay müddətində cancellation eləsə sizdən heç bir pul tutulmur. Əgər 1 aydan az bir müddətdə 70 dollar tutulur və imtahana 48 saat qalmışdan daha az vaxt qalarsa, imtahanın bütün pulu sizdən tutulmuş olur. O menə gözləyirəm ki, bu günə qədər bütün PMI name tanını vermişəmsə, PMP, CAP və PBA hamsını birinci dəfədən ə, keçməyə nail ola bilmişəm və imtahanı da heç vaxt ə, cancellation eləməmişəm. Ona görə də ümid edirəm ki, siz də heç vaxt etməyəcəksiniz. Ə, application necədir? Application ə, deməli başlandıqdan sonra 90 gün ərzində siz submit etməlisiniz. 10 gün ərzində auditə düşə bilər. Auditə düşdüyündə də Pima Komisiyası sizin yanınızdadır. Sizə bütün dəstəyi audit prosesində keçmək üçün göstərəcək və bütün bu proses bitdikdən sonra 1 il ərzində sizin imtahana girmə şansınız var. 3 dəfə imtahana gire bilərsiniz. 3 dəfə əgər ardıcıl olaraq kəsilsəniz, artıq əm, Yeni 30 ıı, yenidən bu ə, application gələn il artıq doldurmalı olacaqsınız və bütün proses bir, bir il gözlənilir. Bəli, 1 il gözləyilir. Sonçu imtahan tarixindən 1 il hesablanır və 1 ildən sonra daxil ola bilərsiniz. PMI bunu edir ki, öz imajını peşə dünya bazarında qoruyub saxlaya bilsin. Bəli, bəli. Ə və deməli hər 3 ildən bir siz bu imtahan bu sertifikatı yeniləmək üçün bir ə, fee ödəyirsiniz və daima bax bu PMI bu PDU-ları saxlayır ki, əmin olsun ki, siz Agile-dan istifadə edirsiniz, siz Agile-də yeni biliklər əldə edirsiniz və xam knowledge sharing-ə məşğul olursunuz. Əm deməli mən sizə bir şey deyim əgər re-examination girsəsiz, bax buna görə member olmaq ə, daha sərfelidir. Və member olarsınız, bir il ərzində istənilən imtahanı artıq member kimi daha böyük discountla girirsiniz. Yəni PMP verən yoldaşlar artıq ACP imtahanına girərkən 129 dollar qənaət etmiş olurlar. Ə, həmçinin əgər imtahanı hər hansı bir səbəbdən kəsilisəniz elə insan var çox yaxşı bilir lakin mandraşa düşür və imtahan suallarını itirir, ə, vaxtı itirir və imtahanı verə bilmir. Onlar yenidən artıq 335 dollar ödeyərək imtahanı yenidən daxil ola bilərlər. Ə, non memberlər isə 395 dollar ödəməy məcburiyyətində olacaqlar və PMI 1 il ərzində sizə müəyyən linklər göndərir, sizi daim up to date saxlayır. CCR proqramı haqqında çox qısa bir məlumat verəcəm. Bu uh, continuing certification requirementsdə gördüyünüz kimi PM, uh, PMP-dən başlayaraq bütün növ imtahanların uh, sertifikatlarının 3 illik bir cycle-ı var. Hər imtahanın üzünün özünə görə PDQ report etməlisiniz. AP imtahanında bir lərzində 30 PDQ verəcəksiniz. Və bu ə, 30 PDQ-nun bölmələri var. Bunun artıq ə, biz detallı olaraq gələcəkdə ehtiyac olsa danışacağıq. Bə bu qısaca o demək idi Çaxın bəy. Sertifikat almaqla canınız qurtarmır. PMI yaxınızdan yapışır və deyir ki, 3 il ərzində sən hər dəfə sertifikatını riniy etməlsə. Məs buna görə PMI dünyada bu cür məşhurdur öz sertifikatları ilə və təqdim etdiyi məs bu ümumiçi knowledge-lər ilə bağlı. 3 il ərzində siz davamlı knowledge-nizi yeniləməlisiniz, report etməlisiniz ki, bəli mən biliklərim up to date-dir. Əks halda siz bunu report etməsəniz Siz yeniden 3 yıldan sonra expired olur sertifikat, mecburen imtihan vermeni alacaksınız. Tamam, de doğrudur ve bu maintaining prosesinde bu PMI'nin saytından öz dashboardumuza dahil olup videoları claim giving back kimi, yani öz knowledge sharing kimi veya yeni education, yeni knowledge elde eləməyimiz barəsində report edirik. Bu barəsində de bununla da PMI meşgul olur. PMI Akademinin sertifikatları, yani hatta PMI'yi maintain etmək üçün sertifikatları PMI'ya report oluna bilər və PDU kimi alınabilir. Bunun için de PMI Akademi daim sizin yanınızdadır. Və ə, və yaxud Udemy-dən məsəl üçün puldan kursa ala bilərsiniz, kursa baxa bilərsiniz və onun verdiyi müvafiq 1 PDU, 1 saat kimi götürün və bu cür report edirsiniz. Renewal process PMI membersisi 60 dollar, non-memberlar üçün 150 dollar e, civarında qiymətləndirilir. 60 məsəl üçün member 60 dolları və PDU-larını ödəyir, e, PDU-larını yükləyir, audit prosesinə keçir. Bəs bundan sonra e, deməli sertifikatı növbəti 3 il ərzində yenilənir. Bu mənim PMI SP sertifikatımdır. Gördüyünüz kimi mən artıq bütün pedeyolarımı yükləmişəm, bütün pedeyolarımı auditi keçib və yalnız və yalnız mən ödənişim qalıb. Ödənişimi bu illər edəcəm və vaxtı çatdığında avtomatik renew olacaq. Bu mənim PMP və PBA üzrə gördüyünüz kimi statuslarımdır. PBA-dan qırpış tənəsini report etmişəm. 15 də nə hələ ki borcduyam PM-a. PMP sertifikatım isə inşallah 7 oktyabrda avtomatik yenilənəcək. Kurs outline-a qısaça olaraq nəzər salaq. 6 həftənin ibarət stage 1-dən ibarətdir ki, burada biz 11 lecture sessiondan ki, göstərdiyimiz domainlər üzrə hər slaydın ə, hər leksionun unik slaytları olacaq. 300 ədəd practice testin ə, üzərində biz sizlə çalışacağıq. 21 contact hours. Bax bu prerequisite var idi ya ilk öncə slaytta biz AP imtahanı üçün nə hazırladıq. Həmin o 21 saatlıq sertifikatı biz sizə verəcəyik. Application doldurma prosesində sizin yanınızdayıq və audisiyaya düşərsinizsə tabii ki audit prosesini uğurla yerine getirmenizde biz size tam desteği göstereceğiz. Stage 2 başlayır. Stage, stage 2'de demeli practice test sessionlar olur. 4 tane mock exam heresi 120 sualdan ibaret imtihan ə, mock exam'ına daxil olursunuz. Progress tracking, exam scheduling ve final Recaps session. Biz isin imtahana qədər yalnızdayıq və inşallah uğurla imtahanı verirsiniz. Kurs schedulelədirsək, bizdə deməli aprelin 1-i başlayır və Q4-də 1 oktyabrda başlayacaq qrup A, B, C-yə yazıla bilərsiniz. 1-ci, 1-ci, 4-cü və 6-cı günlər 15-dən 18-ə qədər deməli dərslərdir. e, ee, üzül Birinci, dördüncü gün 19.30'dan 21.30'a kadar e, ee, ve altıncı gün bizim həmin o Q&A seçimimizde 3 saat devam edilir. Bəli buyurun, kimse sual verildi. Kimisi mikrofonu açıldı, devam edelim. Evet, tamam. Ha, kimisi mikrofonu açıldı. biz tool-lardan istifadə edirik. Adətli alətlərimiz Microsoft Teamsdır. Bax bu dərslərin keçirilməsi üçün, collaboration üçün YouTube-da record video session-lar paylaşırıq. Gmail, yəni bu şəxsi dostu verilir, yəni ictimaiyyətə açıq deyil. Gmail vasitəsilə bizdə data access məsələlərini, Google Drive vasitəsilə storage həll eləyilir və WhatsApp-da, sto de group-da olursunuz. Mən istəyərdim ki, kimsə cəsarətli birimiz sualı oxuyardı və bu suala cavab verməyə çalışardıq. Cavabı bir yerdə tapardıq.

these funds, which of this would be best reflect the values of an agile team? Tak, java. collocate the team members to improve team collaboration and the communication uh, because communication is the mandatory among the team members in an agile mindset. Bravo. Tamamıyla doğrudur. Tamamilə doğrudur. Sual neden beseliyor? Sual diyor ki, yəqin ki hamınız ə, sualı ə, tam olarak başa düşmüşsünüz. Lakin bir kadar üstünden geçelim. Diyor ki, ə, bir virtual komanda var. Ve mühendis bir əlavə büdcə alır. Ve timin performansını artırmalıdır. Ə, bunun için hansı yolu seçerdiniz? Ə, burada düzgün cevap Collocation'da tim üzvlərini, komanda üzvlərini bir məkanda cəmləşdirmək üçün və daha yaxşı collaboration və communication əldə etmək üçün bizim deməli buna ehtiyacımız var. Və bunu Scrum Master eləyir. və bu Agile manifestonun individual scent uh, interactions of a process and tools uh, values ilə toqun gəlir. Bu bu deməkdir ki, dostlar, imtahanda bütün suallar Agile manifestonun 4 value və 12 prinsipi əsasında right. formalaşır. O baxımdan siz imtahanda açıq-aşkar görə bilməyəcəksiniz ki, burada hansı value-dan söhbət gedir. Sualları parafraiz etməlisiniz ki, bu sualın arxasında dayanan məna nə deməkdir. Böyle devam edeyim. Çok sağ olun. Gelin ikinci suala ne dersler? İkinci sualı kim okuyacak? Murat Bey belki sizden. Gülbü Bey burada. Gülbü Bey yoksun. Gülbü Bey. я Я уже глаза закрываются. Я только предыдущий нормально не понял, пока читали вы, Я, я могу прочитать. ну, давайте, пожалуйста. A new manager insists that the team has to extensively document the code in a formal document. The document owner explains that while a certain amount of documentation is necessary, The team's time is better spent writing code because the code is what represents the most value to the customer. Which of the following agile concepts does the product owner explain to the new manager? And barely sufficient. Томамиля То есть, минимально сайт. то, что нужно для того, чтобы они сделали деньги, да, заработали как то да. и запустили это все. Да. Да, да точно, точно. Без uh, без uh, um, uh, uh, working uh, solution, working software Um over comprehensive uh, documentation over comprehensive documentation. Uh, a company is looking to outsource some work for an agile project. agile outsource. What's the most important to emphasize and ensure when selecting and contracting? with prospective vendors. Vendorlarla uh, müzakirə aparanda və kontrakt imzalayanda nə daha vacibdir? Ensuring vendors are all agile certified. I'm olmaq lazımdır ki, bütün ag uh, vendorlar agile sertifikatı malikdirlər. Establishing contracts as a fixed contract with incentives. İncentive ilə olan fixed kontraktın bağlanması. C. Maintaining regular contract and feedback with customers. but D. Enforcing strict coding standards. Si. Si varyantı. Şimdi. O, o bir de var ya. Değil. O bir şey değil. Yoldaşlığınızla A varyantı yoldaşlığınızla geçse B varyantı B yani istememiş <laughs> bu, bu öyle çoğunluğu çoğunluğu ekran. Ekran. Bravo. Tamamıyla doğrudur. Maintaining regular contact and feedback with customers. Bu... Uh, o o neye göre? Çünkü supplier'ın hamısı acayip olabilmez. Öyle ol ele, olabilir ki acayip olmasın. Evet, Esas evet. şeydir yani. Burada da yine mesele acayip manifestonun value'larına dayanır. Customer evet. collaboration over contract negotiation. Maintaining regular contract and feedback. Bu demektir ki customer involvement. Customer engagement. Bütün proseslerde. Ə, iştirak etsin. Bunun arxasındakı olan value budur. Bəli, buyurun Axınbəy. Elə iki var. Qalda sizə təşəkkür eləmək. Təşəkkür eləmək ki, çox sağ olun ki, bu günki sessiyamıza qoşuldunuz. İndi suallar ala bilərik məncə. Bəli, bəli. Tam olaraq Q&A sessionu açıq eləyirik. Axınbəy, belə bir sualım var idi. Biz o Qabancıdan bir Yəni danışıq zamanı bir şey vurğuladım ki, yəqin ki Scrum Master, Business Analyst kimi rolu da daşımalıdır. Siz yəni onu olaraq feedbackinizi də verdiniz, amma sonradan gördüm ki, Product Owner onda elə çıxır ki, əsas olaraq Product Owner vasitəçidir. Yəni Product Owner həm müştəri ilə danışır, müştərinin istədiyini, anında olan istədiyini anlayır analiz edir, product backlog-u yaradır və development team ilə, yəni artıq başlayır ünsiyyətə. Bəli, tamamilə düz deyirsiniz. Mən bayaq da qeyd etdim ki, deməli, product owner backlog-un birbaşa olaraq nəzarətçisidir, belə deyək. Həmçinin, elə bilin ki, product owner müştərinin özüdür, hansı ki, development team-dən collocated bir yerdə oturur actual manifester daha uyğun olaraq collocated deyim. Ə bir yerdə oturur və müştərinin daimi olaraq advokatı, vəkili kimi çıxış eləyir. Müştəri adından danışır və ə, bu 100% də olaraq son produktun müş özünü müştərinin yerinə qoyaraq müştəriyə nə daha çox value gətirə bilər, bunu ə, development team-ə izah eləyir o orada bizim dəstərlərimiz də deməli onların müəyyən tulları var ki ə, hansılar ki ə, göstərir məsələn ki backlog grooming deyə -di və digər proseslər Bəl. ki belə produkt bilirəm biraz əlavə elə dedim istəyirəm çünki bu çox önəmli bir sualdır Hı -hı. və bu rollar arasında fərqlər çox yoldaşlarda çaşqınlıq yaradır Bunu biraz ətraflı izah etməliyəm. Məndə də çaşqınlıq yarandı ki, bu Bakın, dostlar, Scrum Scrum Master nə edir? Çünki Axınbəy vurğuladı ki, product owner ə, sprint görüşlərdə olmur. O ki, gündəlik görüşlər olur. 5-10 dəqiqə görüşlər bədə. olur. Burada indi bizim 1-2 cümləlik izahatımız təbii ki düzgün olmaz ki, hər şeyi çox detallı izah etmək mümkün deyil. Bunun üçün təlimlərdə biz bir çox hissələrdə vurğuluyuruq bunu. Amma Biz yenə də rolların ən önəmli, yəni demarcation pointları, deməli, demarcation pointlar, yəni e, hansı rolun işi harda bitir. Agile-da belə bir anlayış yoxdur ki, Scrum Master Product Owner-ın işi görəcək, Product Owner Scrum Master-ın. Hər kəsin öz işi var, dostlar. Hər kəs öz işi ilə məşğuldur. Yəni orada xaosik bir vəziyyət deyil. Product Owner bir satan tərəf var, bir alan tərəf var hər zaman doğrudurmu? Yəni bir buyer var, bir seller var. Product Owner həm buyer tərəfdə ola bilər, həm seller tərəfdə. Bunu birinci növbədə anlamalıyıq. Təbii ki, düzdür. OK. Və Product Owner təkcə satan tərəfdə deyil, seller deyil. Və Product Owner görüləcək işin prioritetlərini davamlı olaraq nəzərdə saxlayır. Və əmin olur ki, product backlog, product backlog nə deməkdir? Product backlog görüləcək işin həcmi, scope of work deməkdir. Bəli. Bütün scope of work, istər business requirement, istər technical requirement, technical requirement daxilində non-functional requirement, function requirement, functional requirement-a çox dərinlərə getmir. Bütün requirementlər hamısı hardadır? Bəli, product backlogun içərisində. Və product backlogun sahibi product ownerdur, dostlar. İstər bu seller tərəfdə olsun, istər buyer tərəfdə. Biz indi de onu demirik product owner hansı tərəfdədir. Biz rolun özünü deyirik. product owner product backlog'un sahibidir. Ve product backlog'a cevap olan product owner'dır. Prioritization'ı için deyir? Business value tarafından. Aa, bu başka bir sual. Bunu customer diyecek. Okay. Customer diyecek ki product backlog'da en top priority'de high priority, minimum viable product hansıdır? Bunu müşteri diyecek. Ve product owner Hər zaman əmin olur ki, product backlog prioritizeddir, up to datedir. Development team oradan top priority requirement-ləri seçəcək, öz backlog-una hazırlayacaq. Növbəti 4 həftə ərzində nə iş görəcək? Onu kimdən alacaq? Product owner-dan. Development team product owner-a deyəcək ki, növbəti 4 həftə ərzində nə işləməliyik? dedik ki buyurun bu 10 dənə high priority task sizindir. Bunu müştəri bizə deyib, müştəri prioritize eləyib. Development team prioritizing eləmir. Baxın bu çox əhəmilidir. İmtahanda da buna sual verirlər. Development team prioritizingə cavab deyil. Prioritizing product owner və müştəridir. Development team həmin prioritizationa görə başlayacaq işi görməyə. Okay, işi görür, işləyir və başqa bir menecer gəlir kənardan, gəlir deyir ki, hansısa bir development team membrə deyir ki onlar ki bir dənə iş var 2 günlük mənim bir dənə o işimi görəsən müştəridən request gəlib təcildir. Hansı ki operations workdur. Üzr istəyirəm xəqiqən və burada mən ən ıı, sevdiyim məqam <laughs> məqama çatdım və onda scrum master atlır düşür ortaya deyir Bravo. ki team'in team'e mane Talk olmuyor. Toksını. Bəli. Bəli. Bax bu scrum buyur, master roldu. Buna nə deyirlər? Buna deyirlər remove impediments. Scrum e, Master də budur kimi. Yox, Trouble... bu terminləri qarışdırmayın. Elə remove e. impediment. Yəni maneələri qarşısına alır. Onda elə, o, elə çıxır o, ki, an, mən sizi anladım. Onda elə çıxır ki, Scrum Master development team-in, yəni elə çıxır ki, tərkib hissəsidir. Sadəcə olaraq maneələri aradan qaldırır və onlar resursları təmin edir. Təmin əgər, edir və əlavə olaraq əgər prod, yəni product manager, product owner tərəfindən verilən produkt backlog-a əsasən verilən prioritetlərə nəzarət tutur. Yəni elə çıxır. Və moderat moderator rolunu oynayır. Moderator, evet, evet. Aynən oldu. Vaxo bootchet de listramlıqlar var. Hər e e gün 15 dəqiqəlik 1 e scrum meeting. E bəli, bəli. bəli. Scrum, master scrum master gəlir ora. Scrum master team-ə deyir ki, 3 dənə sual üzərində müzakirə edəcəsiz. Dünən nə etdiniz? Bugünkü plan nədir? Və nədir qarşımızda duran problemlər? Development team orada texniki problemlərini demir. Deyir ki, mən product owner-a zəng edirəm, açmır mən telefonumu. Görüşlərə gəlmir. Customer gəlib product üzərində feedback-ini vermir. Scrum Master, xahiş edirəm, get bu adamları tut gətir icazə. Bax bu Scrum Master-in şidir. Scrum Master deyən aradatomu siz yenə siz də məşğulsunuz. Bütün bu problemi özüm hal eləyəcəm. Eee, Xaqani məli, ya tak ponila much more administrative e, işlərindən də məşğuldur. E, yəni bu bunun PMI bir növ formal dərcisi. Yəni Scrum Master sizə çay, kofe gətirməyəcək. Bəli. <laughs> Və sizə kağız-çuğuz daşıyan adam deyil. Burası Scrum Master dostlar Servant Leader rolunda çıkış eliyir. Bunu Agile Coach da Scrum Master kim işleyebilir? Servant Leader. Bakın burada bu çok önemli bir sözde bu Servant Leader. Ee, ama bu onların hizmetçisi manasına gelmir. Ee, Scrum Master timin foxunu koruyup saklıyor. Neye göre? Çünkü en önemlisi continuously delivering business value. Hər şey bunun üzərində qurulub və biz təlimlərdə bunu izah edirik. Prinsipərdən ilkincəsi our top priority is customer satisfaction. Customer satisfaction üçün business value-nun deliver olması əhəmiyyətlidir. Bu baxımdan Scrum Master əmin olmalıdır ki, development team fokusu dağılmayıb, davamlı olaraq iş üzərində fokusunu cəmləyib biznes value deliverlə məşğuldur. İndi orada nə problemlər çıxacaqsa, onu Scrum Master həll etməlidir. Okay. Çox sağ olun. Cavablar cavabınıza çox sağ olun. Və hətta belə bir sual var idi, mənim e, təqylin yadımda da ki, əgər dir. Və çox adam bu sualın ə, cavablandırmasını səhv elirdi. Deyir, bir team memberin ə, bir məsələ ilə bağlı bir sualı var və ə, bu halda Scrum Master nə etməlidir? Deyir, Scrum Master özü götürməli də telefonu, həmin şəxsi yığmalıdır və team memberin adından danışmalıdır. Adından danışmalıdır ki, team member, bax bu əlavə məsuliyyətlərə, kiməsə zəng vurmağa, kiminə isə hansısa bir ə, məsələni danışmağa vaxt itirməsin. Bəli. Bir misalla deyəy, mənca bu biraz daha aydın olacaq. Product owner, Scrum master ə, və bir də development team və ya sponsor Scrum master development team. Məsələn, sponsor deyir ki, ümumiyyətcə layihə nə yerdədir? Məncə xəbərim yoxdur. Necə gedir bu məçi layihənin proqressi? Gedə bir development timindən soruşaq. Scrum master deyir çox okay, keyf. Davajıq, stop. Buna ehtiyac vardır. Bunun üçün information radiator var. Nədir information radiator? Yəni otaqlarda quraşdırılan bir monitorlar, orada burn up chartlar, burn down chartlar, layihənin proqressləri hal-hazırda hələdirs. Bunu gedə information radiatora baxaq. Niyə scrum master bunu dedi? Çünki development timi qorumağa çalışdı onların fokusunun dağılmaması üçün sponsoru aparır information radiatorə. Baxın, bu Scrum Master-in vəzifəsidir. İndi burada niyə Scrum Master olaraq ayrıca bir rol var? Ona görə ki, eee, burada yanaşma çox professional bir yanaşmadır. İndi düzdür, biz deyirik əmək bazarında bir şəxs product owner, agile coach, Scrum Master kimi də işləyir. Real bu gün Azərbaycan bazarında var. Şirkətlər daha az pul ödəmələri üçün malt skill resurslara axtarırlar ki, bu işləri bacara bilən bir nəfərə maaş versin, o bacarsın. Amma təbii ki, burada söhbət keyfiyyətdən gedə bilməz. Əgər keyfiyyətli bir iş çıxartmaq istəyirsənsə ortaya, sənin product owner-ın ayrı olmalıdır. Scrum master çünki hər kəsin öz işi var. Scrum master gedib product backlog prioritization ilə məşğul ola bilməz. Product owner da gəlib removing impediment ilə seziyə bilməz. Ona görə hər rolların demarcation point pointləri var. Əlavə suallar varsa, Ximbəy. Eee, mən bir ə, xırda bir məsələni ə, danışmaq istiyərdim. Deməli, belə bir PM-in çox maraqlı bir sualı var idi. Situation based. Deyir ki, ə, siz Scrum Master olaraq layihədə işləyirsiniz və sizi siz görürsünüz ki, komanda self-organized team, və hər hansı bir tapşırığın yerinə yetirilməsində işləyir və səf yönümlüdədir. Yəni nəyisə səf icra eləyir, texnikik cəhətdən səf icra eləyir və siz bunu bilirsiniz. Siz nə edərsiniz? Və düzgün cavab buradadır. Bunu çox adam səf eləyir. Steerbus Scrum Master olaraq teamə deyirəm ki, siz ə, bunu səhv edirsiniz. Bunu sağdan yox, soldan gedək, məsəl üçün. Ancaq bu səhv bir yanaşmadır. Scrum Master-in birbaşa olaraq team üzərində managerial rola çıxması bu Agile Manifestoya birbaşa olaraq ziddir. Burada düzgün cavab gedir: Let the team fail. Göyün komanda əm səhv olduğunu özü anlasın. Özübçü yeah. bu self self-organized team də bax bütün bu dəstələr arasında biz bax bu mindseti nə qədər qəlibə gəlsə də biz bu mindseti qavramalıyıq. Çünki bu illərin təcrübəsidir. Görürsünüz, 2001-ci ildən qaynaqlanır və bu günə qədər gəlir və BP kimi şirkətlər ə, bu ə, yəni düz mindsetə, TTS vurğu gəlirlər əcəl və dəyişirlər. Bəli, bəli, agile transformationa keçirlər. Və, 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 transformation keçirlər. və ə, bax bu mindseti anladıqdan sonra və tools, texnikləri dəstəyinizi müzakirə etdikdən sonra artıq siz HP imtahanını uğurla ə verə biləcəksiniz. Sizdə də 15 dəqiqə artıq vaxt keçir. Əgər e, suallar varmı dostlar? Akşin bəy cavablandırsın. Sual yoxdur. Çox sağ olun, minnətdaram sizə. İcazənizlə mən istəndən ayrılıram. Xəyanəbəy çox sağ olun, Akşin bəy çox sağ olun. Siz sağ olun. Siz Hı -hı. sağ olun ki, sabah apreldə görüşərik. İnşallah, inşallah. Siz sağ olun ki, təälimə qoşulmusunuz. Təşəkkür edirəm hər birinizə. Ə, ə, Xaqani bəy, mənə e-mail ünvanımız var. İstənilən suallara bizə daima müraciət edə bilərsiniz. Təşəkkür edirəm, hər birinizin iştirakına görə təşəkkür edirəm Xaqani bəy. Çox sağ ol axşın bəy, ministrəm, sözləriniz üçün, dəstəyiniz üçün. Dostlar hər birinə mən təşəkkür edirəm. Təşəkkür edirəm. Oldu, oldu. Biz də təşəkkür edirik. Təşəkkür edirəm Xaqani. Çox sağ ol məlumat üçün. Uğurlar dostlar. Çox sağ olun, çox sağ olun. Təşəkkür. Sağ olun, sağ olun. Çox sağ olun. Buyurun. Ə çox sağ olun, təşəkkürlər. Gecəniz xeyrə qalsın. Xəstəmisiniz də məhəmməd, nə olub səsinizə? Да, xəstələmişəm şoxaqay mənim. Amma keçmiş olsun. Çox sağ olun, təşəkkür edirəm. Danışarıq. Xeyr qəlim, mənim üzr istəyirəm. Xeyr qəlim müəllim. Bilirəm bitdi, amma mən sizə bəzi suallar vermək istirdim. Əgər fürsət düşmüşkən var mı? Əlbəttə bunu aşaq hanım, əlbəttə. Biz sizinlə danışmışdıq çoxdan. Rekordunuzu stop edə istəyirsiniz. Axşam belə rekordunuzu stop edə. Evet, evet o. Ee, bir saniye. Hatta akşam benim fikirlerim maraqlı olur. Ben çünkü bir karar verebilmirəm. Bəli, bir saniye ben akşam benim deyim stop etsin. Çünkü organizer oldu. Çok özür dilerim. Okay, sen gedin. Akş çıksa, ha axşamə çıxdı həm Naratom qoşulsuz İndaxim bəy Yo mənə görə Yo yo Naratom e biz onsuz da recording-i stop edib və sonra digər yolaçlarda İndaxim bəy suallar varsa böy məmnuniyyətlə cavablandıraq. Sadəcə bu recording e, public olaraq yayınlanacaq. E, Axşam bəy geri qayıtdı. Çox sağ ol İndaxim bəy. Zəhmət olmasa recording-i stop edə, çünki məndə